Hər birinizi xoş gördük. Havalar da qızır, külək əsir. Amma tamaşaçılarımızı da geri qaytarmamışıq. Biraz bilirsiniz ki, mövsümə də çıxacaq. Ona görə də birinci gün, gələ birinci günündən hər verilişə böyük belə deyək, vəkil ordusu deyim, dəvət edəcəyik ki, bu məsələləri yay boyu vəkillərimiz tam olaraq həllini tapsın bəzi işlərdə. Xoş gəlmişsiniz. Danışacağımız, göstərəcəyimiz məqamlar var. Aqil gəlməyib, hə, Aqil? Siz Aqil yox. Amma siz də salamlayırıq təbii ki. Anarı da salamlayırıq. Dünən evlənmə verilişinə çıxıb sonra bura gələn. Deyəsən, bu gün ni icazəlidir? Alimdir o, alim. Necəsiz, Aqil müəllim? Şükür, yaxşıyam. Yaxşısınız. Amma icazə versək, bir-iki dənə sakinlərin sözünü çatdırardım. Birazdan çatdırarıq, narahat olun. Mən bilirəm siz nə deyəcəksiniz və biz elə eləyək ki, o sakinlərin sözünü tam rahat çatdıraq. Babəş dayı, nə var, nə yox? Mikrofona. Sağ olun, yaxşı. Yaxşısınız mı? Allah canınızı sağ eləsin. Alim və siz də yaxşısınız inşallah. Ana qardaşım, sizdə necə gedir mübarizə? Şükür, yaxşı da hər şey qaydasından gedir. Dərslər keçilir, proqram üzrə hərəkət edirik. Sücət indi birazdan təqdim olunacaq. Götürsün Atəş bəy, bir daha o sücəti verəcəyik. Yəni, valideynlərə səslənirik ki, bax, daha bir neçə vətəndaşımız. Özə biz burada bu təbliğatı aparmışıq ki, narkotik vasitələrdən əsas da gəncləri qoruyun, deyirik. Valideynlərə bir sözüm var olacaq gedişatda, indi bəzilərini deyim. Düşünürlər ki, elə mənim övladım eləməz. İnan, inkar deyirlər də ona, inkar edir. Yəni, özü psixolojiyonu dərk edəmir ki, onun övladı, yox, mənim verdiyim tərbiyə, mənim ətrafım mümkün deyir, amma bu xəstəlikdir. Yəni, asıllıq deyilən bir xəstəlik var, o da ona baxmır. Yəni, istəyən ağlı ol, istəyən varlı ol, istəyən polis ol, alim ol, yəni ona baxmır. Bu xəstəlikdir, asıllıq xəstəlikdir, bunun da mübarizə yolu reabilitasiya mərkəzlərdir. Danışacaq gedişatda. Abşeron rayonu Xırdalan şəhərində 17 saylı uşaq bağçasının müdürünün səsi yayılıb. Eşitmişsiniz yəqin səhər saatlarında. Bu barədə bir neçə korrupsiya az, yeni sabah və s. bir neçə səhifələr, saytlar paylaşım edib. Baku WS onlara istinadən təqdim edəcək, əslində nə baş verir. Düzdür, müəllimin baxça müdürəsinin sona yaxın iddiası var orada ki, uşaqların gələcəyi üçün bunu alqışlayıram. Bu yaxşıdır ki, yəni tələb edir ki, bu uşaq niyə bunu bilmir, bunu bilmir. Amma əvvəlində fond pulu və s. kimi məsələlər birazdan o səs yazısını təqdim edəcək. 3 manat 80 qəpik olanda aylığı illər bundan öncə. Xırdalanda 20 manatdan yığırlar minimum. Mən Xırdalan deyən kimi sizin tükləriniz nəyə biz olur? Orada yaşayıram, ağacları göstərmişsiniz, kəsməsinlər. Peşmanam verər idi. Üstündə 3 gün keçənən sonra ağacları kəsiblər, kişinin. Yox, heç sənin Xırdalanla nə ədaləti var? Azərbaycanın başqa, Bakının başqa kəndləri var, rayonları var. Çox yaxın tutma mikrofonu. Ümumiyyətlə gördüyümü mən, Alim bəy. Sən yalnız Xırdalanına yapışmışsan. Ya sənin bələdiyyə nə problemin var, ya icra nümayəndəsinin nə problemin var. Bələdiyyə gəlir, ne eləyir? Ya məntuqamın problemin var. Sən Xırdalan deyəndə havalanırsın. Anar müəllimin yoldaşının adları gəlib aşağıda soruşur ki, bu evin kişisi kimdir, anar mı? Yazım ki, boş. Anar da familiya soyadı yox, atasının adı yox. Nəyin ki 2023? Harada olur bu? Xırdalanda. Harasında? MTK-dadır, bələdiyə yazır. Bələdiyə. Bələdiyə biləndir Xırdalanda. MTK-larda əmlak vergisi yazır. Özü də əvvəlki illər üçün həm faiz yazır. Sən gəlib o kağızı vermişsən ki, və yaxud da hər evin kimin adlı olmasının bir müəyyənləşdi. Zəyi vurmuşam, biz gəlib aşağıda soruşduq, yazdıq. Deyirəm, bu nə qədər qeyri-ciddi bir şeydir. Ümumiyyətlə, ipotek evlərində, ümumiyyətlə, ipotek evlərinin sahibi ilə vətəndaş olmadığı üçün, 25 ildən sonra Allah ömür versə ola bilər. Orada açıq-aşkar yazdırlar ki, mülkiyyətin sahibi ipotek qafalıdır. Götürüb, evin sakinlərin birinin ardına əmlak vergisi yazılır. Qeyri-ciddi bir şey, Xırdalan bələdiyyəti çox... Danışacaq, hələ bir bax... Onun gözün qabağında da bitir baxın yanda. Hamımıza maraqlıdır ki, ağacları kəsiblər. Biz baxçadan necə gəlib ağac söhbətinə çıxmışıq. Özümüz də məhətlər qalırıq Aqil müəllimin bu keçidlərinə doğru. Sadəcə olaraq elə hər dəfə bu Aqil müəllim Xırdalanın üstə dayanır. Xırdalanda gözəl yerlər var. Siz də Xırdalanda qalırsınız? Yox, mən başqa yerdə qalıram. Amma necə, Xırdalanda gözəl park var. Abşeron rayonunda yeni böyük bir... Yox, Abşeronda yeni böyük işlər gedir. Və Xırdalanda Abşeronun tabeliyyəm. Danışarım. Adam Ekologiya Nazirliyi mənə cavab verib ki, biz 1500 manat onu cərimələmişik 9 ağaca görə. Adama sual verirlər, 3 milyonluq ticarət obyekti tikən adam üçün 3 mərtəbəli. Onun üçün 1500 manat nədir? Bəlkə böyük bir puldur. Ona 5 min, 10 milyon da razıdır ona.
Aqil müəllim, sağ olun, təşəkkür edir. Deyəli, bu söhbətlərə gələcək, o sözü də yadda saxlayın. Mütləq, mütləq, mütləq danışacaq. Bəli, deyə, o qardaşımız da buradadır, digər qəza ilə bağlı gələn qədər. Üzbəyizdə də bizim tamaşaçılarımız əyləşib ona görə. Amma bir anonsları təqdim edək, ondan sonra zəhmət olmasın, bir-bir göstərək. Yasəmən Əliyeva kimdir? Yasəmən xanım, sizsiz, fevralın 11-də Fərd oğlunuzdur. Allah rəhmət etsin, dünyasını dəyişib, danışacaq nələrin baş verdiyini. Ariz Sədiyev kimdir, Ariz bəy, sizsiz. Maraqlı bir iddia ilə gəlib, Allah rəhmət eləsin. Övladınızın neçə yaş var idi? Bir yaş deyək də, bir yaşlı övladımı iddia edir ki, övladını xanımı öldürüb. Haradan gəlmirsən, ay Ariz? Beləsi vardan. Naibə Abbasovada, Naibə xanım kimdir? Sizsiz, Tovuzda martın 29-unda bu ilin, sizdən gəlib, cəryan vurması nəticəsində 40 yaşlı iki uşaq anası, atası daha doğrusu, sizin yoldaşınız, qardaşınız, siz bacı qardaşsınız. Kağızlar varmı, sənətlər gətirmişsinizmi, araşdırma ilə bağlı? Şəkillər var. Təqdim edərik, yaxşı təqdim edərik. Ruslan Əliyev da buradadır. Əyləşin Ruslan bəy, xalası qızı. Hanı yoldaşım? Buradadır, onunla da bağlı danışacaq, Ruslanı da göstərdik. Xanım Səlimova buradadır, onun da bugün cavabı var. Gedişatda deyəcək, övladının, ay alim əlim, övladının ölümü ilə bağlı, o da buradadır. Boğulma varmı, yoxmu? Qərar gəlib, daha doğrusu sorğumuza cavab gəlib, təqdim olunacaq. Ziyafət Səlimova. Ziyafət Səlimova, sizsiz? Sizin də qaynınızla bağlı probleminiz var, bugün danışacaqsınız. Ruslan Əliyevi dedi və Elmira Xəlilova. Elmira xanım da sizsiz. Aydındır, o da nəvəsi ilə bağlı. Bugün Elmira xanıma da məlumat veriləcək. Bir sujətə keçid alaq. Narkomaniya bizim əsas mövzularımızdan biridir ki, mübarizə aparırıq. Amma bu mübarizəyə valideynlər, Səhlənkər yanaşmasın deyirik, rahat formada qoşulsunlar. Təşəkkür edirik. Qaynaq xətlərimiz təqdim olunur. Müraciətlər var. Ariz oldu. Arizlə bağlı danışacaq, Arizin iddiasına bağlı. Amma mən istəyirəm ki, bu sosial şəbəkələrdə Baxça müdürünün səs yazısı yayımlandı. Eşitmədiniz səhər? Bəli, səhər saatlarında bir neçə sayıd dediyim kimi istinadımız olaraq da bir az əvvəldə qeyd elədim. İstəyir Yeni Sabah, Bak, WS, Redaksiya və s. kimi saytlarda, əsasən İnstagram sosial şəbəkəsində. Abşeron rayonu Xırdalan şəhəri 17 saylı uşaq baxçasının yeni təyin olunan müdirəsi Məhərrəmova Fəranə xanım barəsindədir bu səs yazısı. İddia olunur ki, xanım Məhərrəmova tərbiyyətçilərə təhdid edir və onlardan fond pulu tələb edir. Var mı baxçalarda fond pulu? Var, var. Mən şəxsən vermişəm. Vermişsiniz. 24 saylı baxçada vermişəm. Ona görə mən məlumatsızam. Mən vermişəm. 3 il uşaqlarım üçün 24 saylı baxçada 3 saylı məktəbin arxasında yerləşir. Baxçı orada fond pulu adı ilə... Nə qədər? 20 manatdan verirəm. O vaxtı 3 manat 8 qəpik idi o rəsmi. Ümumiyyətcə, dövlət baxçası idi. 3, bəli, bəli. 24 saylı Xırdalanda uşaq baxçası, körpələr evi. Hələ meyvəni aldırırdılar, hələ müxtəlif şeylər. O vaxtı, valla. Valla ona görə özəl yaxşıdır. Siz təsəvvür edin ki, uşağın bir dəfə doğum günü oldu, tort apardı adəti üzrə. Uşağa necə bir görün baxım eləmişlərsə, uşaq mənə gündə dedi ki, mənə tortla yol açalım. Necə uşağa bir... Bax, yaxşı, qarşısınızsa niyə verirsiniz? Yox, özəl ondan baxacaqdır. Niyə ondan baxadır ki? 100 manatdan başlayır özəllər. 100 manat özəl baxca varsa deyim mən. Yox, var, Xırlanda var. Var, Fatıma xanım, Xırlanda var. Yox, bax, əgər bu gün, Fatıma xanım, mənə maraqlıdır, valideynlər etiraz edirsə, niyə verirlər? Səbəb, mən düşünürəm ki, deyəcəklə uşağımıza yaxşı baxsınlar və s. Bəli, çünki o mayk, bilirsiniz də, o alt geyimi var, tərliyirlər uşaqlar, o vaxta dəyişmək, o tərbiyyəsi mənimlər... Yəni, bu verilməyinə qarşısınızsa, niyə verirsiniz? Amma nəzərə alaq ki, bəzən də uşaqlar olur, çox üzr istəyirəm, özlərini də az yaşlı olur, 3 yaşlı olar, nəysə də, buluyurlar,
onu o tərbiyyəçilər təmizləyir. Məncə onlara vermək bilmirəm. İnsafən olar hər halda. Mən oradakı müəllimələrdən tərbiyəçi çox razı qalmışam insafən. Yəni uşağa öz övladına. Onda verdiyinizi niyə danışırsınız? Yox, onda bilmirəm. Bağçanı yıxdınız sürdünüz burada. Olanı deyirəm də. Mən niyə yalan danışmalıyam bir şey? Yəni verilməlidir yoxsa yox? Dövlət bağçası verilməməlidir. Sadəcə olaraq bağça müdürü, dövlət bağçasında kim oturur içəridə, o müəllimlərlə valideynləri üz-üzə qoyur. Bax, burada sosial şəbəkədə xanım Məhərrəmovanı ən çox niyə qınayırlar? Orada bir cümlə işlədəcək, indi ikili pəncərədə baxacaqsınız mən deyəndə. Deyir, mənim pulum da var, 3 ayın içində ən bahalı avtomobili gətirmişəm. Gəlin o səs yazısına qulaq asaq, sosial şəbəkədə yayınlanan səs. Sakin, musiqini saxlayaq, diqqətlə qulaq asaq. Mənim abiyyətim də var, bağım da var, özəl qaqçam da var, iki qızımın evi də var, özümün də evi var. Pasiyyədir, müşürlərin içində ən pasiyyədir. Geyal Mercedes-i mən xaricdən özünü üç aya gətirdirmişəm. Mən burada ölməli adam olmamışam. Bugünkü günədə mən bu bağça üçün öz hesabımı hər şey eləyərəm. Amma onda bilir ki, mən heç bir müəlliməni işləməyəcəm. Heç bir müəlliməni işləməyəcəm. Ya həddə kəməndə gələcəksiniz, ya da elə edin ki, sabahsı günü gəlib, mənim müdür kimi qapımda duranda bir şey məndən xaric edin, mən də sizə o xaricə keçim. Mən də uşaq deyirəm, mən də qulaqlı deyirəm. Deyəcəm, bəli, müəlliməm çox yaxşı eləyir. Bu şəraiti yaratmağa mənə kömək eləyir. Ev yox, mən də bunun bu işinə kömək eləyirəm. Bu ev yox, işləsinlər. Nəsə bir gün görsünlər. Amma bugünkü günə siz məni dolamışsınız. 24 dənə uşaqda yeganə müəllimə gətirib 3 dənə uşağa fond pulsunu verir. 60 manat. 1110 tur yeganə müəllimə. 1135 manat. Mən bu yıl jalüzə ustasına pul göndərməli. Problem deyil, Allah şükür evimdə var, mən evimdən də pul göndərə bilərəm. Axı, niyə görə? Nə qədər siz elə burada oturub özünüzü yerləyəcəksiniz? Küçüzü, hansı yaxşı iş bizə görə? Hansı? Hə? Sual verirəm sizə, hansı yaxşı iş bizə görə? Bəs günündə da, insanı bu həddə çatdırmayın ki, mən də gəlin bu cür danışım sizə. Dostluqdur, yoldaşlıqdur bir yerə qədər. Mən o həddi aşmağı sevmirəm. Və bundan sonra da sizə xətibə saxlayıq edin. Vaxtında işə gəlin, vaxtında işinizdən gəlin. Mən bir dənə gəlmişdim bayaq sizin qrupuya. Bir uşağa vermişsiniz quraşdırma işlərini, nəlikanızla. Gəldi qıradım mən. Dedim də ki, qıradım mən, mən bilmirəm. Bu da sizin səhlənkarınızı. Bir uşağı da oturmuşsunuz böyrünüzə, bir şəkli qoymuşsunuz onun beləcənə qabağına. Uşağa deyirsən, o təkrar edir. Xeyr olar, niyə görə? Bütün niyə qrupu onu keçmirdiniz, hə? O hazırlıq deyil. Yəkin məşqələyə, o uşaq şəkil üzrə danışacaq, ona görə mənim. Mən görəcəm indir sizin yəkin məşqələrinizi də. Mən görəcəm indir. Axırıncı dəfə olsun. Sözü sizə deyirəm, mən aylıq bir dəfə iclas eləməyə xoşlayıram. Mən dəqiqədə nə sizin işinizin gücünüzü, o belə görkəmli işinizdən gücünüzdən ayrıb, hər dəqiqə sizi bura yığmayacaq. Gəlin, əgər işləyə bilmirsinizsə, mən sizin valideynlərinizə işləyərəm. Axırıncı dəfə sizə xəbərdarlıq edirəm. Gəldirsiniz, Allah şükür, qoçaqsınız da. Yığa da bilirsiniz, gətirə də bilirsiniz. Sadəcə bu iki günü mənim o bir lapşın alışı gibi yaşayacaq. Necə deyər o rusların demişkən. Zəhmət çəkin gətirəcəksiniz, haqqı hesabı da gedəcək. Gedin, olmayacaq özünüz. Hər hansı bir yer, deyəcəm, bax, müəllimi, üç nəfərsiz, gedin oranı mənə gözəlləşdir, gətirdim. Vəssalam, başqa lacımız yoxdur. Bu iki günü mən üç dənə bu dəqiqə insan dedim ki, biz tədbirə qatıla bilmirik. Markayla çıxmışdınız parka? Yox. Ayb olsun sizin kimi bağçaya. Ayb olsun sizin kimi müəllimlərə. Amma mən 22 adımdan bu boyda bağçayla metrə yarımlıq yeri bəzədik. Uşaqla uşaq çıxartdıq ora, qızların milli paltarda. İlhamə xanım qabağında şeyir dedilər, yumurta döyüşdürdülər. Haradaydınız onda, ay bağça, niyə çıxmadınız, hə? Rayonunuzda ən böyük bağçaydınız, hansı sizin o müdürəniz, hə? Gəlsin görüm hələ, niyə çıxmadınız, bir tədbir bilə iştirak eləməniz. Bəs günündə da. Axırda olsun iradə mənə. Mən sizdən tələb eləyirəm. Zəhmət çək bu müəllimlərimi çəkincəm deyir. Bax, bundan gedir söhbət. Mən indi sizə söz verəcəm. Əsaslı Fatimə xanım, Aqil müəllim, siz bu işlərdəsiniz. Amma bir məsələ var ki, burada tərəfində olduğum məsələlər var. Məsələn, bir uşağa dərs keçirilməyi bağçanın içində, Məhərrəmovanı təsdiqləyirəm, deyirəm, düz deyir. Sonra deyir, mart ayında, bayramda niyə çıxmamışsınız? Çünki 3 aydır bu xanım təyin olunub ora, belə başa düşdük. Orası ilə də razıyam. Amma fond pulu və bu səs tonu, bu cür çıxış Fatimə Hacıbəylidən başlayaq. Nə idi bu səs yazısı? Nitqim qurudu. Nitqim qurudu. Mən müəllimənin tərəfini saxlamağı düşünürdüm. Həm Abşeron rayonudan, həm də özüm də müəlliməyəm.
Amma müəllimləri o cür aşağılayıb danışmaq heç bir müdiriyyətə icazə verilmir. Çünki o müdiriyyət də olsa, o da müəllimədir. Nə biləm, söz tapıram deməyə. Buyurun, Aqın. Dediyim kimi, gördünüz də təsdiqini tapdı 20 manat söhbət, 3 dənə uşaq 60 manat. Orada dediyim təsdiqini tapdı. Yəni, bu reallıqdır, bundan qaçmaq olmaz. Və insanlar bəzən, Amil bəy deyir ki, bəs deyirsiniz, niyə verirsiniz? Biz axı səhər gedirik işə, uşağı qoyuruq, axşam üstü götürürük. Yəni, biz, bax görürsünüz, müəllimləri danlayır. Nəyə görə? Pula görə. Biz o müəllimlər danlanmasa, o müəllimlər olsun da böyük bir məvacib alınmaq. Bax, bir sual verim. Əgər o pul normal yığılsaydı uşaqlardan, o uşağın birinə dərs keçirilməsi iradə olardı mı orada? Yox, gözüm vardı. 100%. Bax, özü deyir də etiraf edir. Siz mənim üçün bunu eləyin, mən də sizə insanam deyir, mən də sizi başa düşərəm. Özü də çox belə danışıq təzini gördünüz. İndi Fatimə xanım biraz çox yüngül danışdı, bəlkə də xanım olduğu üçün. Ümumiyyətlə, bir ziyalıya o tərzdə danışıq tərzi yaraşmır. Xüsusən də qadına heç yaraşmır. Yəni, sən nə olsun, bugün sən müdürsən orada, onlar da sənin kimi universitet bitirib, gəlmiş insanlar da iftihai təhsilinin... Və bu səhs yazısından sonra inanmıram ki, o yenidən orada müdür vəziyyətində qalacaq. Qalacaq. Deyin, nə üçün? Mən inanmıram ki... 3 aydı gəlib ona görə. Yox, bəli, həm 3 ay, həm də ki, mənim özümü o vaxta xəbər göndərdilər ki, Məni bura qoyan adam ondan zəif olan adamdır bəyən. Mənim özümə xəbər göndərim. Düzdür, mən öz axıra kimi mübarizəmi apardım, uşağım o bəkdə başlayana qədər orada qaldı. Amma həqiqətən də bugün Azərbaycanda bu reallıqdır, xüsusən də Xırdalanda. Məktəb direktor olmaqdansa, baxça müdür olmaq daha şanslı bir işdir. Alim Nəvoğlu da müəllim işləyib. Mən bununla bağlı, mən həm də Abşeron rayon icra hakimiyyətində işləyib, Şuranın katibiyəm. Və bundan bağlı mütləq şəkildə icra hakimiyyətində, məsələn, qaldıracaq. Verərik siz məlumatları. Mütləq şəkildə. Burada oxuya bilərsiniz. Mən bura efirə oxumadım bu məsələləri. Orada bəzi məqamlar var. Oxuya bilməmiz, açıq yox. Yaxşılananda belə olur. Bəli. Mən mütləq şəkildə İctimai Şuranın da bu məsələni qaldıracam. Və çalışacam ki, başçıya da bu çatsın. İnşallah. Alim bəy, siz də məlumatları. Təhsil Nazirinin tabiliyindədir. Təbii ki, son illər artıq Bakışəhər icra hakimiyyətinin tabiliyinə keçirib. Və fərdi təhsil... Yox, elə Təhsil Nazirliyinin tabiliyindədir. Yox, Bakışəhər icra hakimiyyətinin, uşaq bakışaları Bakışəhər icra hakimiyyətinin tabiliyindədir Bakıda. Mən bildiyim qədər sonradan yenə qaytarıblar. Ola bilər. Çünki mənbə sayət bildirir ki, Elm və Təhsil Nazirliyi Emin Əmrullayev, təbii ki, ona müraciət edir. Bu, öz başınalığı aradan qaldırılması ilə bağlı iddia edir. Və fərdi təhsil, Fatimə xanımdan gözlə bilər, orta məktəblərdə olur. Zəyib oxuyan uşaqlarla tutaq təhsil proqramını yerinə yetirə bilmirlərsə, fərdi tapşırıqlar olur orta məktəbdə. Əmbə baxçada fərdi... Asib məktəbdə ki, orada inklüziv təhsil var. Bəli. Ali bəy, sözünüzü kəsəcəm. Reallıqdan danışırıq. Təbii ki, bu tək 17 sayılı uşaq baxçasında deyil bu hadisə. Mən dediyimdə də var. Amma məsələ bundan ibarətdir ki, və buna da bu hələ də davam edir. Ya bu rəsmi olsun, vətəndaşlara deyilsin ki, rəsmi olaraq, mən yenə də deyirəm, bəlkə də incimesinlər məndən, mənim əlimdə olsa 20 yox 40 alaram. Demirəm, müdür olsam. Nazirlikdə bir strukturum olsun. Çünki 3 yaşlı uşağın, üzr istəyirəm, altını da təmizləmək, ya yaxşı maaş verməliyəm. Deməliyəm ki, bu tərbiyyətçiyə 500 manat yox, verməliyəm 1000 manat. Təhsil naziri olaraq təklif eləməliyəm. Mən vətəndaş olaraq deyirəm. Ya da verə bilmirəmsə, bunu rəsmiləşdirmək lazımdır ki, hamı bilsin ki, qardaş, biz evdə 5 yaşlı uşaqla bacarmırıq. Bu da reallıqdır. Yəni, bilirik ki, nələr edir. Təsəvvür edin, bu baxçada nədir? Amma qaldı belə təhdid formasında çıxışa, Fatimə xanım demişkən, bu olmaz. Ümumiyyətlə, Fatimə xanımın dediyinə mən alqışlayıram və heç bir rəhbərin, heç bir məktəb direktorunun, baxça müdürəsinin tabeliyində olduğu müəllimə aşılamağa ixtiyarı yoxdur. Bu, vəzifəsindən oturduğu kreslodan sui-istifadədir və sui-istifadə yeri gəlsə vəzifəsindən sui-istifadə cinayət məcəlləsində yer var. Və heç kimi də aşılamaq olmaz. Şəxsiyyətini təqqir eləmək olmaz, yuxarı səs tonu. Özə müəllim, baxça müdürəsi, baxçanın rəhbəri istəsə də məktəb direktorları, müəllimlər nümunə olmalıdır. O səs tonundan danışanın, indi səs də yayılır. Artıq valideynlərin özündə qorx olacaq. Baxçalarda belə müəllimlər işləyirsə, görə biz uşaqlarımıza kimə itibar edirik? Ona görə də uşaqlar təbii ki, psixoloji durumu gərgin vəziyyətdə olacaq. Və onlar o qədər orada bir baskılı vəziyyət yaradırlar ki, o müdürlər, baxça müdürlər. Qadın evdə, o müəllimə var, evdə əlində elə çəkinmir, onunla elə çəkinir.
tir-tirəsi. Onu çağıranda bilir ki, nə üçün çağırır. Sizə nəyə görə? Görmüşəm, Amil bəy, bunu görmüşəm. Siz nəyə görə, mən sizə deyim. Çünki hər kəs bir çörəyinin arxasınca gedib də. O da oradan çörək pulu alır, istəmir ki, işdən çıxsın, çörək pulusundan olsun. Ona görə də məcburi surətdə çalışır ki, müdürü yola versin. Amma müdür də öz başınalıq eləməməlidir. Bu bir Fatimə xanım bayan mənə dedi ki, inanmırsan o çıxacaq oradan, dilim yox da, elə dedim. Ne üçün həm də? Bak, görürsünüz, insan əminliklə deyir ki, mən sizlə işləməyəcəyəm. Elə bil ki, dədəsinin şəxsi obyektidir, dədəsində ona miras qalıb. Və bura bunun... Kimi istəsə işə götürə bilər? Yaxşı, bağçalar da bildi, doktor, həkimlər arasında da olurmu? Məsələn, klinika rəhbərləri olmur. Həkim üçün rahatdır, həkim istədiyi yerdə gedib. Eşitməmişsiniz də belə şey. Yəni, məncə həkimlər arasında bu qədər olmaz. Olsa bəlkə də təmizlik işləri ilə bağlı olar. Ay, sağ ol, texniki işçilərin başına gələrlər. Amma ən ağır işdə ilə onlardan da biri texniki işçilərdir. Yox ki, həkimlər də otağını verir, gedə otağı düzət, tulan qədə. Məsəl üçün otağımı yığışdıran adam bu özümdən asıldı. Hərdən bir görsün 5-10 manat cibinə basıram, o tamam bir başqadır. Gəlin mən yığışdırım da doktor. Ya da görsün formamı, xavatımı yığ, öz təşəbbüsüdür, verməyə də bilərəm. O üçün mənim özümdən asıldı, məcbur heç kəs deyir. O insanlıqdır. Təşəkkür edirəm. Yoxdur, bizdə tibdə məcbur qarşısında yoxdur. Aydındır, davam eləyəcəyik, qaydan kimi, indi qısa ara verəcəyik, bir daha deyirəm. Nə oldu adın? Aris buradadır və iddia edir ki, onun bir yaşı tamam olmamış uşağını həyat yoldaşı, qaynanası və həyat yoldaşı bilərəkdən öldürüblər. Belə bir iddiası var, iddia ona məxsusdur. Qısa aradan sonra qaydan kimi danışacaq. Davam edirik. Vətəndaşlarımız zənglər edir və mən bir məsələni qeyd edim ki, biz bilirik, yenə də deyirik, demokratik ölkədəyik və vətəndaşlar da fikirlərini bildirir ki, filan baxçada da belədir, bölgədə də belədir, Gəncədən zəng eləyənlər var, Tovuzdan zəng eləyənlər var. Amma bu bir abırçılıqdır. Bu səs tonda bir abırçılıqdır. O nə deməkdir ki, insan, yəni nə bilim, insan nə qədər mən maşınım belə, evim belə, bağım belə, adama deyilər, nə ilə almışsan? Hansı müəllim maaşına sən onu ala bilərsən mi? Nə ilə almışsan? Və sən nə ixtiyarın var ki, sən baxça mərmələrinə deyirsən ki, sizlərlə mən işləməyəcəm, sizlərlə işləməyəcəm. Deyə bilir mi? Baxça müdür? Yox, nə ixtiyarın var ki, sən o söz deyirsən? Xanım orada qeyd elədi ki, 3 ay ərzində ən bahalı maşın alınmış. Ən bahalı, nə ilə alıb o ən bahalı maşın? Onu deyirəm də, maraqlı odur. Haradan aldı o maaşı? Haradan aldı, səhərlər 100 uşağın yeməyini kəsdi, uşaq evində yiyir gəlir ora. O getdi işinə. Artıq ona görə də hər kəs özələ qoyur uşağını. Çünki özələdə daha yaxşı baxılır. Bu nə demək? Dövlət baxçasıdır. Fond pulu tələb eləyirsiniz. Düz dedi Amir. Əgər bu qanunda varsa, qanunla deyərəm, hə, hər uşaqdan dövlət bu qədər pul tələb edir. Amma baxçanın özünün baxça pulu var, səhv eləmirəmsə. Baxça pulu ayrıdır, fond pulu ayrıdırmı? Valideyn imkanı olsa elə parıb özələ qoyardı uşağına. Bu baxça müdürəsi, mən inanmıram bu səslə, bu səs tonunla, bu cür işçilərlə davranmaqla bu uzun müddət orada işləyə biləcək. Mən bir şey deyim, bizdə nədir? Öz müşahidə elədiyimi deyirəm. Uzaq başı o baxça müdürünün cəzası nə ola bilər, Amil bəy? Bu, gördüyüm bir şeydir. Onu bir yerinə, öbür yerinə dəyişəcəklər. Ancaq mən istəyərəm ki, mənim büyük sözümü yadında saxlayın, onu izləyərsiniz. Bax, mən amma istəyərəm ki, bu tipdə müəlliməni, baxmayaraq ki, bu qədər gəlib, bilmirəm neçə yaşı var, kariyerası var. Elə müəllimlərdə C variantı, C bəndi deyiləm, C bəndi deyiləm, belə bir qanun var. Həmin o variantla bu müəllimənin işdən uzaqlaşdırsınlar. Tək müəllimlərdə yox, o qanunda var, C bəndi ilə işdən çıxarılmaq. Bu müəllimənin işdən uzaqlaşdırsınlar, ümumiyyətcə bu adam müəllimə işləməsin. Bir daha xatırladaq, Abşeron rayonu Xırdalan şəhəri 17 saylı uşaq baxçasının müdürəsinin səs yazısıdır. Məhərrəmova Fəranə xanımın səs yazısıdır. Ən böyük baxçalardan biridir o. Rus qrupası da var həmən qrupa. Özdə o baxça ən prestijli baxçalardandır. Və ən dəhşət odur ki, görün... Mən tanımıram baxçanı. Yox, bizə haradadır. Köhnə doğum evi var, Xırdalanda. Orada yerləşir o. Tədəlincə təmir dolunu bu. Və görün, biz uşaqlarımızı, körpələri hansı baxçıya və kimlərə etibar edirik. Ona görə də uşaq evə gələndə qorxulu vəziyyətdə artıq gəlir. Və valideyni uşaq baxçada olan şeyləri danışa bilmir. Çox maraqlıdır ki, bəzən də uşaqlar gəlir, dəfələrlə biz şahidə olmuşuq xəbərsiz verilişində də. Anasına deyir ki, məsələn, müəllimə məni döydü, sübut eləyə bilmir ana. Çünki baxca qapalı bir yer.
uşaq deyir. Yenə də deyir, uşaqdır da, dedi. Video müşahidə də yəqin yoxdur bağçalarda. Fatma ağa bağçalarda video müşahidə olur. Kamera var, kamera var. Kamera nə izləyir? Uşaq yatdı, uşaq durdu. Yəni həqiqətən dövlət bağçasına vəsaitin bu cümləsi var. Hərkəsin də imkanı yoxdur ki, aparsın uşağını öz dövlət özə bağçasına. Dövlət bağçasında video müşahidə olur. Müşahidə elədiyiniz saydın bu cümləsi də var ki, səs yazısında bağça müdirəsi çəkinmədən dəbdəbəli həyat tərzini nümayişkarlara şəkildə pedaqoq kollektivinə nümayiş etdirir. Hətta çəkinmədən son model avtomobilinin olduğunu 500 da... 500 manata işləyən müəllimlərə acıq verirsən sən. Sənin işçilərindir. O nə deməkdir? Mən sizlə işləməyəcəm. Mənim belə dəbdəbəli evim var, maşınım var. Allahın işidir. Yadında da Amili, bizim evdə partlayış oldu. Bir saniyənin içərisində nəinki insanın evi, maşını və yaxud nəyəsə. Bax, bu oturduğum görünüşüm belə mənim məhv olmuşdu. Yadınızdadır da. Bir müddət, nə qədər müddət mən efrəcəklə çıxdım. Əlcəklə çıxdım. Üzüm nə vəziyyətdə idi mənim? Bir müddət efrə çıxmadım. İnsan səhərindən sığortalı deyil. Bir saniyədən sonra, mən bilmirəm, buradan çıxandan sonra mənim başıma nə iş gələcək? Nəyi göstərirsiniz? Kimə göstərirsiniz? Pandemiyada dərs olmadı bunlara. Həmin də o dəbdəbəli maşınımızı da sürə bilmirdiniz, dəbdəbəli evlərimizi də sürə bilmirdiniz. Hərdən də oturub danışırlar. Bilirsiniz, xoşbəxtlik bu var dövlətdə deyil. Nədədir bən? Nəyi nümayiş elətdirirsən sən? Amir, tanımaz bir faktizə deyək ki, son iki ildə Abşeron rayonunda həqiqətən təhsilə qarşı diqqət çoxalıb. Şəxsən icra başçısının sayəsində nəzarətlər var. Məsələn, elə olur ki, hətta açıq dərslərdə belə icra hakimiyyətinin nümayəndələri təhsil şöbəsinlə bərabər iştirak edir. Tamamilə bax, bunları biz dana bilmərik ki, yəni Abşeron rayonunda bu dönüşlər var. Oldum. İdmanla bağlı tədbir nə düşündüm? Düşüncəmi yox. İdman Nazirliyindən nümayəndə gəlmişdi. Nazir özü gəlməmişdi. Fərid bəy, amma nümayəndə gəlmişdi. Nədən gedir söhbət? Bir də görürsən, dövlət tədbirində gənclərlə bağlı, əsasən gənclər həssas mövzulardan biridir bunların təbliğatı ilə bağlı. Gəlir nümayəndə, rəsmi nümayəndə, 15 dəqiqə açılış eləyir, çıxır gedir. Bir oturun orada, qoy bu gənclər, axı siz buna görə maaş alırsınız da, bunun təbliğatı ilə məşğulsunuz. 15 dəqiqə çıxış elədilər, çıxdılar, getdilər. Gənclər başladı orada özləri üçün güləş elədilər, nə bilim, o bu çıxıb. Amma orada nazirin nümayəndəsi otursaydı ən azı mavinində, belə deyək, rəsmi qaydada. Daha, belə deyək də, təntənəli olardı. Gənclər daha da baxardı ki, nazir mavini gəlib, məsələn, stimul alardı. Bu hallar da var ki, çox təəssüf ki, mən düşündüm ki, bazar günü, bu adam gəldi, sağ olsun. Getdi, hara gedir 15 dəqiqə gəlir? Otur da, ayda ildə bir dəfə tədbir olur da. Otur, qoy hamı görsün də. Nəysə, bir sözlə, Gedişatda Təhsil Nazirliyindən bir açıqlama gələcəksə, mütləq qaydada səsləndirəcəm. Ariz, verək mikrofona Arizə. Ariz, neçə yaşın var? 89-da vəldir. Oturun, hesablayıq. 35 yaşı 35. var. 35. Bu yaş deyəndə niyə təvəllüd deyirlər görəsən? Yaşını bilmirək özü dəyək, ona görə. Niyə elə deyirsən? Özü dəyək bilmirək, o sivi yanında qalıb onu. Ona görə belə eləyirlər. Arif, neçəncə deyirəm? Mənim də başıma gəlir. Hərdən soruşur, oğlumun neçə yaş var? Deyəndirəm, illi deyirəm. İlli deyirəm. Yaş yadımda da olur. Neçə yaşında evləndin, ay Arif? Biləsivardan gəlir. Biləsivardan gəlmişəm, bəli. Neçə yaşında evləndiyim... Yəni, yadımda qalmayıb, amma ki, uşaq 2020-dir, bu qalan uşaq 2020 təvəllüddür. Dəqiq? Dəqiq, ha, 2020-dir. Bilmək uşaq neçə yaşı var? Mən özüm xəstiyəm, gözüm. Bildim, Aris, təvəllüdün ona aidiyyəti yoxdur, bax. Birinci uşaq 4 yaşın içindədir, ayın 27-sində 4 yaşda mələdir. Neçə uşağın var, Aris? 2 dənə, biri rəhmətə gedib. Allah sağ olsun. Niyə ayrıldın, Aris? Çatışmamazlıq vardı. Kimdə, səndə yoxsa onda? İndi bu dəqiqə uşağı məndən məhkəmə alıb. Yo, ona gələcək. Bax, iddiam var, iddia sənə məxsusdur, Arif. Hə, mənə məxsusdur. Demirsən, bir yaşlı uşağımı anası bilərəkdən ölmə göndərdi. Necə olub bu hadisə? Demək, belə oldu müəllim. Anası baxıcılıq eləyir, baxır. Deyir, anam deyir ki, onsuz da bu uşaq öləcək. Deyir, bana yalan yerə əziyyət çəkməyək də. Çatışmamazlıq var da özündə. Ümumiyyətlə, yer anasında da var. Bir də o söz demək, ev yox. Yəni, psixoloji problem demək istəyir. Vurdu yerə uşağı, götdüm, gətirdim, dedim, uşaqda nə əzilib? Yox, uşaq oradaydı, ana evində. Yox, bizdə, yoldaşım da yoxdur. Niyə vurdu uşağı yerə? Uşağı vurdu yerə, dedim də, və yaxud deyirdi ki, onsuz da bu uşaq qalmayacaq da, yəni belə. Nəyə xəstəliyi var idi? Yox, yox idi, güya anası baxıcılıq eləyirdi, anası bilir ki... Anası baxıcılıq eləyirdi, özü baxıcılıq eləyirdi. Anası deyib də ona.
Uşaq öləcək. Öncə görücü deyir, baxıcılıq deyəndə biraz başqa cür. Görücü, görücü. Öncə görücü danışmışıq. Yaxşı. Vergi verir. Falçı. Nənə deyib ki, bu uşaq qalmayacaq. Ana da uşağı çırpıb yerə. Mən də vermirdim anaya uşağı, müəllim. Anası mənə qayıtdı dedi ki, heç bir ana uşağı öldürmür. Sən ona inanmağın, o səni qorxuzur, o sənə nə bilim belə təsir eləyir də, yəni uşağı şeydir, verməyəsən ona. Versən narahat olma. Mən də verdim uşağı, ona görə özümü günahkar hiss edirəm. Sən ayrılmışdın be. Yox, yox, yanımda idi. Evlərinə, evlərinə aparır, gedirəm. Ay, sən nə ağıl danışırsan? Uşaq evdə ana baxır da uşağa. Necə ana uşağa? Biz mən baxmışam uşağa. Niyə, nə işləsən, işləmirdin çoxdan? Yox, mən özüm xəstəyəm, evdəyəm. Ana çət Anada çatışmamazlıq var da, sənətin vırsan da gəl. Ya sən də çatışırdı da hər şey, arada çatışmırdı, sən də çatışırdı. Xanım, ana uşağa baxmırdı, mən də qoydum öyle idi. Çəkmişəm, TikTok-a qoymuşam, adımı, familiyamı vurun, gəlsin ora, baxın, görün nə tər baxır uşağa. Hamı heylə danışır. Anasını çəkmişsən, uşağa baxır. Anasın, bu uşağı incitdiyi yerdə çəkmişəm, qoymuşam TikTok-a. Sədiyev arız yazırsınız, gəlin. Ay, bu TikTok-u bircə. Bəli. Mən o uşağa mən də baxmıydım, öyle idi. Mikrofon al. Məhkəmənin həyətində məni yıxdılar yerə, anasından ikisi. Uşağı mənim artıq boşanırdı, hı? Yox, uşaq alanda. Arkadaş, mən boşanırdı. Boşanmam, sənin uşağı kim əlindən ala bilər? Qanunu boşanma yoxdur, zaksımız yoxdur da bizim, zaksımız yoxdur, verib məhkəməyə. Zaksı problem ondadır da. Ona görə evlənəndə zaksa gedir ki, belə problemə yaşamayın. Vermişəm, tabi ərkənə də ki, övladımdır. Neçə ildə evlisən? Beş, haradasa 5 il, 4 il, belə oldu. Yoldaşın neçə yaşı var? 10 yaşımı bilmiyorum. Bu özünü toparlasın. Mən bir təşəkkür edim. O Arizin deyəcəklərini mən sizə deyəcəm. Biz olacaq qısa aradan sonra Arizlə bağlı zəngimiz də olacaq. Yeri gəlmişən artıq məlumatlar gəlir. Hazır ol Ariz. Öz süjetimiz də təqdim olunacaq. Qısa ara verək. ...599-513-99 ixtiyarınızdadır. Və Ariz, bəlli oldu ki, Ariz ikinci dəfə evlənib. Birinci evliliyinə neçə evladın var, ay Aliz? Bir dənə, bir dənə. Onun neçə yaşı var? Onun qardası bir 12 yaşıyadı, belə olar. 12? Hə. Sən onda 20 yaşında evlənmişsən, hə? 18, 17. 17 yaşında. Yox, yox, 17, yox. 20 neçə yaşında? 20 neçə yaşında evlənmişsən? Yaxşı, o həyat yoldaşın hardadır? O ailə qrubu, ailəsi var, o barədə danışmaq istəyir. O canını qutarıb sən, nə qutaramadın? Hə, də mən pis adamım. Pis, o da pis idi? Yox, yox. Ayrılmışıq gedib də, ola nə şey var ki, uşaq idi. Niyə ayrıldı, nə ondan? Yaxşı içsə... Anlaşa bilmədik də, anlaşa bilmədik, ayrıldı. Yaxşı, o uşağından məlumatın varmı? Var, uşaq yanındadır, amma mənə gəlmir. Örgədiklər, o mənə gəlmir, alimentim verir. Və necə oldu ki, sən bir gün içində ikinci həyat yoldaşından evləndi? Bir gün içində qadın tapdın, o necə olur? Hansı təcrübəyə əsasən? O necə oldu ki? Düz qoş eləyiblər. Onu düz qoş eləyiblər. Bir gün içində tanımadığın. Adı nə doğlanır? Əmsini tanıyıram. Ariz, heç adam gedir kartoşkanı, bir saatin içində alıb çıxıb göyə gələmə. Sən arvad nətər bir gün aldın çıxdın. Bir günə nətər, özüm, onu özüm. O vardı fərasətli. Yəni sən üzünü görmüşsün, yoxsa gəlin gələn günü görürsün. Acığı eləmişəm deyə. Adam acığı arvad alır, ayaq. Kimin acığına? Heç biz onu evdən, onlardan gətirəndə onu tutması tutmuşdu, evdə keçinmişdi, onu bizə boyuna almadılar. Haçandan haçana mənə dedilər ki, bu yiyirdin ki, sən onu elə forma. Ayda neçə dəfə tutmaları deyir, tutur, amma gündə tutur. İndi xəstədir da, mən başa düşürəm, xəstədir bu adam. Biz onu bura başa... Tutmaqda tutur deyəndə, güya elə sən elə tutmazsız adamsan, gəlmiz tutmalıyıq. Yox, onu mən bura başa xəstəxanaya getdim, həkim dedi, üzr istəyirəm, ona ana olmaq olmaz deyib, laf getdikcə, hər ana olduqsa geriləyəcək. Anası dedi, zərəli yoxdur, uşağı salmaq istəyir, dedi. Ay qardaş, həyat yoldaşı sənindir, elə qaynana göstəriş verəcək ki, birinci oldu, ikinci oldu, üçüncü oldu, dördüncü olsun. Baxmır, mənim sözümə baxmır. Yoldaş bilmir. Yoldaş üzr istəyir. İndi birinci yoldaşından olan uşaq gəlmir yaxında. Yox, yox, gəlmir. Aliment verirsən. Verirəm ben. Yəni bu ailə həyatına hazır olmayan bir bəydi. Ailənin nə olduğunu dərk eləməyən kişi kimi hökmə olmayan, idarə olunan bir vətəndaşı qarşımızda əyləşib. Necə olar ki, azıqa o dedi onu al, bunu al. Qaynanam deyir ki, üzr istəyirəm. Dünyaya övlad gətirməsin. Belə bu necə olan şeydir? Evin kişisə qərar verir. Qaynana kim də mənə göstərir, səbir versin. Qaynana öz işlərinə cavab versin. O qardaş. Normal adam olmadığına görə mənim sözümə baxmır da, anasının sözündən gedir. Bə sən necə kişisən ki, arvan sənin sözümə baxmır? O xəstədir də, başa düşmür. O gəlir bizə... Bə sən ailə quranda bilmirdin ki, buna bu gərginlik var? O gəlir bizə, deyir evimizə gedir. Gözünü yumdun, dedi ki, ya Allah. Hə, heylədi. Ya Allah. Hə, heylədi. Vaxtında qərar verərdin, də onda. O qoymay O mənli mən, məcbur idi gələn. Uşaq 6 aylıq edircə mən bildim, ondan sonra da qoymadılar salmağa. Belə zəif Azərbaycan kişisi olmaz, qurban olum. Ailədə kişinin hökmü olmalıdır. O hökmə baxmamalıdır. Gülqayt xanım, hər vaxtınız xeyir olsun.
Amil qardaş, mən sənə qardaş deyirəm. Can, necəsiz? Nə var, nə yox? Yaxşı, yox, sağ ol. Siz verirsiniz, sevə-sevə biz həmişə baxırıq. Çox sağ ol. Bu arizdən canınızı qutarmışsınız, yoxsa? 100%. Nə? Arizdən canınızı qutarmışsınız. Arizdən canımızı qutarmışıq, ancaq sən qutara bilməyəcəksən. O, hələ gələcək ora. Bəli, başqa dönərəm sənin. Sən Amil qardaş, sənin xoş gəldin, verilsin, sevə-sevə baxırıq. Can, can, Allah ömür versin. Bəs yaxşı, bu Ariz niyə yola getmədi sizlə? O, birinci qrup əlilmiş, xəbərim yoxmuş, nevrozmuş. Nevrozmuş. Gəldilər ədətörü ilə, nə qızım qatmıyırdı, nə o kim demişkən, yorğan arasında getinirdi. Atası, anası gəldi, mənim oğlum bir dənədir, eşitirsən məni. Bəli, bəli, bəli. Eşitirsən, atası, anası gəldi, yine bir dəfə də evlənmişmiş. O bir dənə beynəva qızı da bədbaxt eləyib, anasından mağmur eləyib. Gördün? Eşitirsən, hə. Sonra 10 il gəzirlər oranı, buranı, nəsə, hamı bunların xəsiyyətini bilir. Biz bilməmişiz. Gəldilər qapıya, adət ənənə ilə, eşitirsiniz. Bəli, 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 bəli. Adət ənənə ilə gəldilər bizim qapımıza. Mən də əvvəl dedim, yox dedim. Sonra da yenə də gəldilər. Ay, belə saxlayacaq. Bir dənə oğlan. Bəs axı deyir, bir günün içində tapdım, evləndim. Deyir, bir gün içində tapmışam. Yalan deyir, onu yalan. Bir gün içində kim kimə qızı verər? Deyir, düzüb qoşumlar bizi deyir. Qızın qohumu, dayısı deyir. Onun deməyinə. Ay, Gül qardaş. Ay, deyirəm. Amil qardaş. Sizin uşağınızda da nəsə problem var? Qızınızda. Amil qardaş. Xanım, görün, Fatıma xanım sual verir sizə, buyurun. Qızınızda evet. Problem var sizin? Mənim qızımda problemim yoxdur. Ən əvvəl... Sağlıq problemi. Gördüyüm, onun problemi bu idi ki, qardaşı rəhmətə gedəndə qız soyu elədim. Qız soyu elədim. Oğlum getdi, dəvətin almasını bildi, qaydanda avar gedişdi. Allah rəhmət olsun. Sizin yezləriniz deyir ki, qaynanamın proqnozuna əsasən, onu verdiyi proqnoza görə, güya bu uşaq öləcək deyən, mənim həyat yoldaşım o uşağa yəni ölümünə qədər aparıb. Bu iddia mənə yox, sizin yeznəvizə aiddir. Yəni dönə-dönə deyirəm, mənim deyil, bu iddia sizin yeznəviz tərəfindən səsləndirilib. Bu nə dərəcədə düzgündür? Düzgündür, yoxsa yox? Nə deyirim mən? Mən onun əlinə yorulmuşam. Ya mənim suallarıma cavab verin. Alim bəy, qaynana deyir ki, yəni yorub da bizi, ondan canımız çıxar. Sadəcə o proqnoza əsas dediyini istəyir. Mənə o sualıma cavab verin. Sizin qızınız psixoloji problemləri varmı? Sağlıq problemləri varmı? Bu oğlan. Dedi ki, sənin qızın dəlidir, uşağı vermirəm. Bu özü dəlidir. Xanım, siz mənim sualımdan niyə qaçırsınız? Qaçmıram. Siz qaçırsınız. Biz indi burada bir videoya baxdıq. Uşaq çərtləyir. Sizin qızınız heç vecinə də deyil, uzanıb, yəni bir ana olaraq heç bir reaksiya vermir o uşağının ağlamağına. Yəni ağlamağına da çıxıb ürəyinə. O da nə tərəf eləyirdi. Anadı balasını. Ay, yox, başa düşmədiniz. Ana yanındadır da elə, ana yanındadır. Körpə ağlayır, ancaq ana heç bir reaksiya vermir uşağının ağlamağına. Niyə reaksiya vermir? Ya gözə də reaksiya verir. Əl atmışdı, alırdı əlinə, oğlanda vermirdi. Ay, xanım, Fatimə xanım onu deyir ki, xanım olaraq o dəlin qartlara varmır. Uşaq orada çatlayır, yarılır, nənni deyilən şeydə. Var mı? Biz videoya baxmışıq. Qızımızsa xalçada uzanıb belə, əlini də başının arxasına qoyub. O videonu deyir, sanki ana istirahat eləyir. Mən gör nə deyirim. Sözün qısası, üç dənə məhkəmə. Ay xanım, niyə suallarda yayınırsınız? Alim bəy, eyb yox, demir, bir dəqiqə, qoy sual, öbür suala keçək. Bu da bir siyasət deyil. Cüqayət xanım, bunun bir övladı niyə rəhmətə gedib? Niyə rəhmətə gedib? Onun bir övrədim, bu oğlan vermədi, qızı göndərdi sahiyyə, uşağı saldı qarın arasını işləmə qüsumiyyə. Onu da götürdüm, bir dəfə mən apardım Ümidiyyə. Ümidiyyə apardım, Ümidiyyə sağlaqdım, gətirdim, verdim qucağına. Bax, orada epikriz də var, epikriz də. Sonra qızımı da göndərdi genə sahiyyə işləməcə. Sonra qızım getdi sahiyyə, orada mənə həkim demiş, ancaq ana baxmazdı buna. Fəhrizdən. Göndərdi sahiyyə kartofa, nə bilim ki, gələyə, nəyə. Dedi, özüm baxacam. Dəlidir, beyni yoxdur. Birinci qrup əvvəldir. Baxın, bizə dedilər ki, barışıqa gəliblər bir neçə dəfə sizin qapıya. İndi gör nə deyirəm sənə. Bizim işimiz qısardı, nə tər qısardı.
Verdi dedi psixoloji xəstəliyi vardı. Bunu öldürəcək dağına. Getdik çıxdıq psixoterapiyə ora. Məşdağıya. Məşdağı da oranın müstərik həkimi saldı içəri, başla dedim. Saldı içəri, bunu yoxladı, buna kağız dedi ki, ged ana, rəy gələcək xəstəxanaya, zada məhkəmiyə. Bəli, gələndən sonra oradan psixiatriyadan rəy gəldi ki, ana sağlamdır, uşaq anayasası, kağızlar da var. Bəlkə yalan deyirəm, kağızlar var, kağızları qoyayım, göndərənə baxarsan. Aydındır, sonra... Aydındır Gülqayət xanım, təşəkkür edirəm, danışacaq verilişdən sonra, Allah xəttən. Çünki məsələ, indi yoldaşı da qoşulacaq gedişata, amma o dediyi küpəzdə saxlayırlar. O bildirir ki, bəzən bahalı bir proses olur o uşağın orada, küpəzdə daha doğrusu. Bahalı proses olur, bu ailə... Küpəzdə, yox, küpəz dedim. Küpəz, olsun küpəz, rus dilində də olsun. Biz həkim də öyle yaxdıq, biz həkim deyilik də, bəli. Yəni, o bahalı prosesdə bildiyim qədər. Görsən, mən sənin tərəfini saxladım bir saniyə əncədə. Çox sağ olun, təşəkkür edin. Amma sən burada moment axtarsan ki, mən burası. O heç, o həqiqətdir, bu həqiqətdir. Onu qəbul edirəm. Agir müəllim, bahalı proses olduğu üçün ola bilərmi uşaq dünyasını dəyişsində? Yəni, imkan olmayıb. Ola bilər, amma ki, biraz xanım qeyri-səmmi danışdı. Pulsuz deyil o. Fatma xanımın dövlət məsələndə pulsuz olmalıdır. Dövlət xəstəxanasıdır. Pulsuz olmalıdır. Özəllərdə pulsuz. Amma o xanımın özü biraz səmmi gəlmədi mənə. Yox, o var. Fatıma xanımın suallarında, o qızının sağlamına bağlı sual cavab vermədi. Çünki valide, qadın... Dəqiqən başladı ki, birinci qrup 50-dir. Bu qəribə bir cəmiyyətdə yaşıyoruz, Amir bəy. Bəzən insan təəssüf edir ki, bu tipli insanlarla eyni bərabər cəmiyyətdə yaşayacaq ki, adam uşağını qızını ərə verir. Maraqlanmır ki, bu adam kimdir? Yox, bax, bu oğlanı bu vəziyyətdə gedib də. Elə deyim ki, bunun əvəzinə İraq olsun. Yəni, misal üçün deyirəm, Anar müəllim aparıblar. Toy günü artıq bunu çıxardıblar ortalığa. Elə elçiliyə də bu gedib, toyda da bu. Yəni, həmin saniyə görməmişsiniz ki, bu kimdir. Fatma xanım, bir şey də etiraf elədi ki, bizim sualımızdan sonra. Dedi ki, mən qızı vermək istəmirdim. Yəni, bilib bunu. Dedi ki, vermək istəmirdim. Amma dedilər ki, qızını yaxşı saxlayacaq. Bu onun ikinci evi neydi? Valla, mən o videonu izlədim və düşünürəm ki, o qadın yalan deyil. O qızını verməyə adam axtarır. Bəli, bəli, tamamilə doğrudur. Burada araşdırılması bir şey yoxdur. Ola bilər, sənin müəyyən bir problemin var. Allah sənə kömək olsun. Amma sən onun qızından sağlamsan müqayisədə. Sağlamam. Sən onun qızından müqayisədə sağlamsan. Gözümdən başqa heç bir yerimdə problemim yoxdur, sağlamam. Amma bugün istəyin nə dairiz? Mənim bugün istəyim odur ki, mənim hal-hazırda körpəm əlimdən alıblar. Da körpəmin birini itirmişəm. Mənim körpəm onlardan alınsın. Yaşbət, birinci uşağın niyə mübarizəsini aparmadın? Birinci uşaq da ora getdim, bura getdim. Bu uşaq da qucağımda gəldi, evdə başım qarışdı, onu dəfinlə. Onlar məndən şikayət elədilər. Çox nəsə başım, Omiddən təzə gəlmişdim. İki dəfə Omiddə yatmışam. Omidinin direktorundan üzü belə. 10 gün belə mən yatmışam. Nə üçün yatıb orada? Uşağa görə yatmışam. Mikrofonu ver. Uşağa görə yəsən yox. Xəstəyindən biri, uşaqdan biri de sən qalmışsan. Mən qalmışam, mən. Mama şavaqdan yanında sən də qalmışsan. Yox, uşaq reanimasiya deyidi. Mən ora qoymadılar. Reanimasiya sən də qalmışsan. Mən yerdə asfaltın üstündə qalmışam, uşaq neçənci mərtəbədə qalıb. Gecə... Xəstəxananın yanında. Beşinci mərtəbədə. Ana yox idi. Yox, yox, ana yox idi. Omidinin direktoru, Allah verdi Ana bilmirəm, soruşun da görmə ona. Necə arvadın nə eldi, bilmirəm. Ana evlərində. Alim bəy, videoda haradaydı, uzanmış uşaq qışqırırdı. O da elə olur. Qardaş, deyir reanimasiyadaydı. Yəni, o həkim nəyəcə soruşmur ki, bu reanimasiyaya salan həkim. Bunun anası haradadır, bunun bir qohum əqrabası yoxdur mu bunun yanında? Həkim ki, fərqi yoxdur, əsas o da atası yandırır, fərqi yoxdur. Həkim nəyini olmaz? Palatiyə köçürdəndə üzr istəyirəm. Uşaq həsrətində olanlara verməz. Palatiyə köçürdəndə dedilər ki, ata qala bilməzdir. Burada heyzaplı qadınlar yətlər var, ayıbdır. Sən qalmaq da istəyirdin. Mənə dedilər, sən qalmalısın. Uşaq mən istəyirdi də, ağlayıb. Bəs ana haradaydı o ərəfədə? Ana indiki kimi, elə gedir, gəlir. Ay, Aris, qardaşım. Reanimasiyada olan dövründə övladın... Uşaq anası gildi, anası gildiydi, yoldaşım anası gildi. Rayonda istirahət edir və uşaq burada malicə olur. Bəli, mən də oradayım, gündə üç dəfə mənə qanadır. Bunun hamı sən zəifliyindədir, qardaş. Ana xəstədir, mən ona nağar ebilərim. Xəstədi dünyaya övlad gətirməyəkdir. Məcbur idi xəstə insan dünyaya övlad gətirsin, sonra cəmiyyətimiz üçün problem yaratır. Xəstədən dünyaya gələn uşağın sonunda xəstə olacaq. Mən onu Bakıya gətirdik, dedilər ki, olmaz uşaq. Anası özü dedilər ki, yox, bizlikdir. Mən ona neyə deyə bilərdim ki? Barışmağa getməmsən.
Yo, yo, əbədən. Getməmişəm, barışmaram da. Mənim ömrüm günü qapımı, pəncərəmi qırıb, başına gözünə döyür. Yaxşı, təzənə gedirsən, bir dənə uşaq olacaq. Yo, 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 barışmaq bu, sürəti olacaq. Bu, Allahın qəzəbinə düşər gəlib, Amil bəy. Allahın buna qəzəbi tutub həyə gətəndə. Evlənmək istəyir, abala, üçüncü yeni evlənmək. Yo, evlənmək, xaiş edirəm sənə. Bir ay, Fatimə xanım. Eləyib ki, artıq maraqlanırlar. Fatimə xanım, o xanımsız qala bilər. Yox, bir qovumu zəng eləyib bizə. Dedim ki, onsuz da onu özü... Ya, o, bu özü səmimi oğlandı. Yəni, bunun üçüncü dəfə ailə qurmağına heç kim qarşı çıxa bilməz. Sadəcə zəifdir. Amma, mən onu deyirəm, hökümü yoxdur ailə qəyir. Ciddi səmimi bu üçüncü də, heç olmasa. Yox, o barədə mən uşağımı istəyirəm bir yol üstünə. Yox, evlənmək istəyirsən? Yox, yox, istəmirəm. Uşağımı yoluna qoymaq istəyirəm ki, əgər ki, mənə vermirsə, versin dövlətə. Yaxındır. Mən də gedim, görüyüm uşağımı, anası da görsün. Belə... Görməyini təşkil eləyərik, de biz verəlim. Amma, ki, amma dövlətə, dövlətə neyə yüklüyürsün? Yox, anası... Sən dövlətə verməlisən ki, uşağı. Uşağımı qorxuram bunu, qorxuram bunu dövdürəm. Dünən, üzr istəyirəm. Dünən polislərin gözünün qabağında məni yıxdılar ana bala ikisi yerə. Anam da orada idi, atam da orada idi, başqa bir dənə şəhid anası da orada idi, bizim qonşudur. Məni yıxdılar yerə, aldılar uşağı əlimdən apardılar. Deyir, qı çıxırsın da çıxırıb-çıxırıb dayanacaq. Uşaq bir gün deydi, anam nə qədər deydi ki... Hər qadda gücü çatmır. Uşaq əlimdə, uşaq əzir baxı. Uşaq məni sıxırıb... Ədəmizdən atam anam, uşağı verən atan anama müdafiə edir. Polislər hamısı düzülüb, deyir, biz etsin eləyəmmək. Həmən an üçün uşağı mən nağara bilərəm, tutub sıxıb uşaq orada, qolu qırılır, qıçı qırılır. Sənin bir qadına gücün çatmırsa, üçüncü qadını axtarmasan, evlənmək fikrindən... Aris, bən niyə deyirdim ki, mənə verməsələr dövlətə versin? Niyə deyirəm? Mənə deyirəm, birdən mən birinci qrup olduğuma görə mənə verilməsə, versin dövlətə, mən gedim orada görürüm. Hə, dövləti işi gücü qutarıb, sənə gedib, arvatları saya-saya gedirsən, güdəyə uşaq gətirəsən, dövləti imi sən uşaq saxlayırsan sənə. Versin mənə, mən saxlayıram onu, mən 4 yaşına qədər onu saxlamışam. Fikrini elə deyir, de mənə versinlər, dövləti niyə deyilsən, hər şey ilə dövlətin üçün artırsan. Ay xanım, onu 4 yaşına qədər mən saxlamışam, marşrutlar, xəstəxanalar, hamısı bilir. Alo, mikrofon verə. Fatimə xan, necə? Yenidən deyin, indi o həll olunacaq. Deyirəm ki, bəlkə bunun uşağını kimsə tapaq verək uşaqlar evinə, heç olmasa o uşaq normal böyüsün. Yəni bunların yanında ya ariz olacaq. Anası bu nənəsi var da, baxır da, ay bala, baxır da, deyir, baxır. Baxıram, baxıram. 4 yaşına qədər onu mən saxlamışam. Sən bizə bu uşağa belə bir yaxşılıq elə, uşaqdan əlini çək, ged otur kətdə belə heyvandarlıqla məşğul ol. Mən gedib otururum kətdə, anası öldürsün uşağı orada. Öldürməz. Axır sənin beynində psixoloji yox deyir. Yox, yox, girməyim. Məhkəmədə mənə yavaşcalı deyir ki, əvvəl uşağı öldürəcəm, sonra özümü öldürəcəm. Mən də narahatam. Yavaşca deyir, bunun sübut. Hə də, mən də bilirəm, qorxuram da. O, elə də. Adam heç vaxt demir, birinci eləyir onu. Bilirəm. O deyibsə, arxayın ol, ki, onu eləməyəcək. Arif. Sən öldür, yox qəribədir, ölüm hadisələrində sənin adın yoxdur. Devam eləyək. Aydın Arif, sənə məhkəmə üçün müraciət eləyəcək, narahat olma, gedişətə bir zəngin də olacaq. Sən belə uşaq istəyənsən, sən niyə birinci uşaq saxlamadın özündə? Birinci uşaq anasına verdi məhkəmə, mən ona neyə bilərəm? Bunu da anasına verdi məhkəmə. Arif, ölüsün bağlamaq üçün. Arif, yoruldum uşaq. Aygün nə oldu, həbs olundu? Aygündən xəbər dedim də dünən. Həbs olundu mu? Həbs olunmayacaq Aygün. Niyə? Aygünə bir xanım dəstək verib. Ödənişlərini bağlayır, vaxtı-vaxtında da alimiyyətin verəcək. Və ay. Kimdir o xanım elə? O, gördük biz, iş adamıdır. Və bu dəstəyə verdi. Yəni... Sizə sağ ol desin. Sizə sağ ol desin. Onda belə olsun. Nə deməli, gecə saat 2-də, 3-də. Yox, 3-də. Kimdəsə qaçan adamlar var. Qaçmır, o kömək deyilək. Gəlin bura Amilin yanında, Amil hamıza dəstək olacaq. Kömək, kömək deyilək. Polis adı ilə o yazışmaları gördü. Verək zəhmət olun mikrofonu. Gəlin bura Amil hamıza kömək eləyək. Ən əsası, başınızı bağlayın. Ürək açın adamdır, ürək açın. Hamıza dəstək olacaq. İndi hələ bura gələcək, Aygünün sizə deyəcəkləri olacaq. Yəsin desin. Barəsini biləcəksiniz. Yəsin desin. Veriş gələ gələ gələcəkdir, hə? Bugün yox, bilmirəm, bugün. Gəlmişəm, veriş gələ gələ kimsə bura gəlməyə. Ay, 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 ay. Yenə atmacasından qalmadı. Ayrıq, dediyim ki, biz zəng qoşulacaq, amma uşaqla görüşlə bağlı məhkəməyə yazıb verirəm, görüşün olar. Naibə xanım buradadır, biz onun müsahibəsini alacaq. Tovuzdan gəlib, mikrofon Naibə xanımdadır. Onun 40 yaşlı qardaşını cəryan vurub. Görək, istəyi nədir? Allah rəhmət eləsin. Necə olub hadisə? Hadisə Hüseynov Hüseyn tərəfindən, mənim qardaşım 3 nəfər də ondan başqa, ora gündəlik 20 manata fəhlə kimi cəlb olunur ki. Hara gedib işləyirdi? Elə öz kəndimizdə 2 il bundan əvvəl istifadəsi dayandırılan transformatoru sökməyə çağırıblar onu ki, bunu sökün. Bunlar da gedib 2 gün söküblər. Mart ayının 29-u bu il. 27-sindən söküblər. 29-u isə gedəndə. Bu il olub. Hə, bu il.
10 minlik tok olub transformatorda. Bunu da bilməyiblər. Deməyiblər ki, gecədən gecəyə bu qonşu kəndə işləmir. İşləmir daxı deyirdiniz. Biz bilirdik ki, işləmir. Çünki yeni transformator qoyulub ora. Amma gecədən gecəyə levi xət verirlərmiş yuxarı kətlərə. Bizdən başqa kətlərə. Həm bu da gedib bilmədən şunuru kəsəndə 10 minlik tok vurub öldürüb qardaşımı. Baxım şəkilləri, durmayın, ötür Arizodan. Heç kim məsuliyyət üstünə götürmür, günahı mənim qardaşım da görürlər ki, bu ora müdaxilə üçün gedibmiş. Əslində müdaxilə sayılmırmı? Müdaxilə də uğurluqdur hətta o. Uğurluqdur, kabellərin uğurlanmasıdır o. Ay qardaş, həmin şeyləri Hüseynov Hüseyn satır dirəkləri alınırlar, bəli, bəli. Bir adamdır hem gibi, her yanı sakinlerdi. Yani müdaxilə sayılır, ha, gülmək. Uğurluqdur Amil Bey, onun bir adı var, heç kəs incimesin. Allah rəhmət et, dünyasını dəyişir. O köhnə transformatoru uğurlayırlar, içindəkiləri satırlar. Mis olur, nə olur. Ay qədər, siz niyələ başa çıxırsın? Mən ağzımda deyirəm ki, həmin adam gəlib həyətindən çağırıb. Dört nəfərdə başqa adam işləyib. Qardaşının marağı olurdu, ona da futbol oyunu alıb. Söz bunu, səhələ fayda işləyib. Bax, indi xanımın iddiası odur ki, Naibə xanımın deyib. Mənim qardaşım oturmuşdu evdə. Bunu gəlib aparıblar. Gəlib çağırıb. Çağırıblar, bu da fərli adamdır. Çağırırlar, ne edirlər? Adam sökdürmək istəyir, adam aparımdır, fəhlə aparım sökdürmək. İşıq dairəsinin işçiləri hanı ki bu iş transformatoriya bura sökür? Ay xanım, sizin qardaşınız işıq dairəsinin işçisi kimi gedməyib. Siz məsələyə düzgün yanaşın, biz başa düşürük. Bir dəqiqət, ay qardaş, ay dayı, ay qurban olum. Siz niyə bu da belə bir... Sağ qurban olum. Mənim qardaşım ora, gündəli 20 manata köhnə üst sopaları sökmək üçün gedir. Sənədi verin, oxun, görün nə yazıblar orada? Sənədi. Köhnə üst sopaları sökmək üçün aparırlar. Çağıran kimidir? Rəsmi dövlət nümayəndəsidir. Bəli, Hüseyn müəllim. Adı nədir? Harada işləyir? Hüseynov. Kənd zahmatını dindirmədən mənim qardaşım verilsə veriblər ki, oraya xəttə müdaxilə eləyib. Hazır xəttə indiyyətən 3 ildə o transformator işləmir. İndiyyətən niyə eləmirdi mənim qardaşım? Dəlidir bu. Ya 3 nəfər niyə gedib sorpalar orada, sökümlər orada. Aydın, mikrofon verin Naibə xanıma. Bir məsələ, Aqil müəllim dediyi məsələlərini əslində bu cür də deyə bilərik. Hətta bəzən görsən ki, bir hadisə olur, adama deyilir, adamın ağlı olardı. Məsələn, evdə kimsə gedir özünü atırsa, bu ailə üzvlərini tutmurlar. İnsanın düşüncəsi yerində olursa və s. ölüm həddinə çatdırma maddəsi ayrıdır. Onu şantaj edirlər, çəkirlər, sübutlar. Amma durduq yerdə mənim borcum var, mən gedim özümü atım, bundan ötürə heç kim həbs olunmur. Bu da oxşar bir hadisə kimi qələmə verilir ki, yəni 40 yaşında kifayət qədər yaşı olan, özü usta olan bir adam inanıb, usta olan adam, yəni sən gedib dövlətin mülkünə müdaxilə etməklə... Dövlətin əməkdaşı var onun üçün. Əgər dövlətə bir transformatoru söküb aparmaq lazımsa, öz işi qıdarası əməkdaşları var. Onlar gəlib sökürlər. Sizin qardaşınız dövlətin əməkdaşı idi, işi qıdarası. Bəs nə işi vardı orada? Elə şey var, dövlətin malına əl uzadanda elə olardı. Və nə olardı? Həmin satırsa, həmən Hüseyin müəllimə verir. Bilirəm nə danışırım, necə bilmirəm? Dövlətin transformatoruna gedirəm, mən oranın əməkdaşı olmaya müdaxilə edib sökürəm onu. Kimisə sözü ilə. Bu mövzu bilirəm, biraz səs-küy yaradacaq, amma... Bax, bilirsiniz, Naibə xanım, mən qarışmayacam bu mövzuya. Siz bilin də ekspertlə bilsin, amma mən yeganə mövzulardan biridir, hətta deyəcəm ki, qarışmam, amma müsahibəniz alınıb, rəsmi quruma da müraciətimiz olacaq. Sadəcə bu orada da faktiki bu dövlətin malıdır, belə deyək də. Sadəcə siz deyin ki, mənim qardaşıma aldadıblar. Biz yapışmalı deyilik Azər Işıqdan, Azər Sudan, Azər Qazdan. Biz yapışmalıyıq onu ora aparana ki, sən aparmısan, onun üstünə düşmüyor olar bu mövzuda. Mikrofonlara baxılsın, biz qısa bir reklam verək, zəhmət olmasa. Davam eləyək, davam eləyirik. Bir daha deyirik, 40 yaşlı iki uşaq atasının cəryan məsələsi müzakirələr səbəbi olub. Amma yenə də deyirik, mən bir az əvvəl qeyd elədiyim, insan özünü də atanda belə, o heç bir ailə üzvü orada çağırılır, sadəcə izahatları alınır. Lakin burada bir dövlət müəssisəsindən də gedir söhbət. Dövlət əmlakilə əl qoymaqdır. Əl qoyma, dövlətdə əmlakına göz dikmək. Bir dəqiqə, anlamadım, olarmı? Mən o mərhum qardaşıyam. Bir dəqiqə, mən sizə razıyam, qoy dövlət əmlakına əl qoysun.
büyükü günü 3 ildir. Niye el koymurdu? Büyükü günü o sopalar var, şekiller var. Sökülü mehlele mehle hamı. Söktürende 20 mahta söküp 40 mahta sopayı satanda devlet emlakçıda kim el koydu? Ben el koydum yoksa kardeşim ya mantıyor. Sen bilmeden niye danışıyorsun o sözü? Sen hasa hakka göre danışıyorsun. Hayır, transformatör çok olursa demeli devletin istifadede olan... Kardeş, 3 yılda transformatör işlemir. 3 yılda işlemir. Olabilir, ben işlemirse de çok vururum. Kir bildirme burada. İşlemirse ne de çok vururum. Kir bildirme. Ay kardeş, işlemirse ne de çok vururum. Ben buraya reklama gelmemişim. Ben kardeşim, ben hakkını talep etmeye gelmişim. Kişi, sen bildin. Memmalı ölümü. İşte mi? Benim kardeşimi 3 gün bundan kaba tutup 20 mahta işlediler. Sen bilmediğin şeye basın. Değilim, değilim ki devletin müessesidir. Devletin müessesidir. Niye götürmürdüler? Niye devlet işçi işlemirdi? Günü 20 mahta sopana söktürüp saklıyordu. Eğer transformat işlemirsin, kardeşimi nece rahmetli tok vurdu orada? Gece günüz tok verirler. Gece gündüz ne bu hat verirler. 20 mahta bana sana ona 20 mahta diye hat verirler. Eğer transformator adamı tok vurmaz. Ay kişi değilim kadın alayım hat verirler gece. Yok burada ete günah mançoğdadır hemen bunları. Sen bilmeden ne araştırma vereceğim. Bunlar da şikayet sıfır mançoğa karşıdır. Benim deneme değil devlet. Amir kent yeti amir derim. Agil müellim kent yeri de. Teşhis çekmeden. İnsanlar 10 manata da göre lazım olsa gelirler. Çörek bulmanı çağırır. 3 yılda transformatör niye işlemeye gelgini oldu olmamak o mançok bilip ve bilmeliydi. Bilmeliydi elbette. Mantıyor gece ışığı gününüz kesirler. Yaşımız Allah rahmet eylesin. Tehleydi, onun sökmeyi. Günün ışığı kesirler, gece kimez elini hat verirler. Adam 5 mat puldan öteri mecburdu gitmeni. Agil Məlim. Çörek buldu, ailesine çörek bulup alır. Agil Məlim elə nallayır kardeşi. Məlim, niye nallayır? Onu nallamak lazım değil, onu alladan, onu aparan adama şey eləmək lazım. Mikrofonlar var burada, götürün. Ben gelip bu işi destekleyeyim. Hamı getirip devletin bu tasmanı sökmeye devam edersin. O 3 yıl işlemir. Orada devletin transformatör var. İştirak edilir bakın. O aparan adam var. Onu ver məhkəməyədir. Ay qardaş, o da deyir, hamısını vermişəm. Deyir ki, öz başına müdaxilə eləyir. Necə adamlar var, sizinlə danışırsınız? O daha prezident aparatındadır, prokurorluqdadır, baş prokurorluqdadır, hamısındadır. Qardaşınızı kim evdən çıxarıb, aparıb o işə? Məktubları deyir. Onu cinayət məsələsi cəlb elətdirir. Agil müəllim də sözündə düzdür. Agil müəllim araşdırmadan sözü müdaxilə eləyir. Ya araşdırma bax, ay qardaş. Transformatorda tok olubsa, kardeş ona yakın gelipse sökmeye cehd edilse, günah onda olur da kardeş. Sağ ol, bir kulağa az. Ay kardeş, bir kulağa az imkan ver de. Onda dersler ki, hamı gidip dövbetin malına el koysun. Ay kardeş, imkan versen bir. Üç gün gece işleyir transformatör, gündüz işlemir, ayrılar. Her bir vatandaşın borcudur ki, yaşadığı devleti korusun. Kim korusun? Yok, ben razı değilim. Neydi? Devletten oğurluğu ver. Ay kardeşim, ay saygılar onu. Kimden razı değilim, Naime onu Hanım. Onu aparan adam oğurlu niyetli Naime ama. Hanım, ağzınız belediyette, ağzınız oğurluğu başa düşürüyor. Ama her halde o cür çıkışlar. Ben sizin, yani de kardeş itikisine göre o sözünüze de yoksa vermiyorum. Yani dediğiniz o cümleye. Ama kaldıkta da biz, bu Agil Məlimin de demeyi odur ki, bu adam aparılan adamı bəli, məhkəməyə vermək olar. Bəli. Sadəcə o Hüseyin kimdi onu? Hüseyin aparıb. Hüseyin özü nə deyir bu işdən bağlı? Bəli, Hüseyin deyir ki, mən bilməmişəm o xəttə tok olduğunu. Necə bilməsən? Xəttə gecə levi xətt verirlər. Bir dəqiqə nə olar, imkan verin, qon bir dərdimizi deyək, gecə bu xəttlərə levi xətt verirlər. Tok verirlər, günü 20 manata. Ayı. Axşam şey edirlər, günüzü. O çox çıxa qoşurlar, təzə transformator var, təzə transformator çəkilir. O da uğurludur da, əgər kənar xətt verirsə, o da uğurludur. Büyükü günü də köhnə transformatorların sopaları sökülməlidir. Təzə dəmir dirəklər qoyulub. Köhnə dəmir sopaları da söküb, 40 manata, 50 manata sana o birisində bu birisində satır. Mantiyorlar da, işıq bir işçiləri də hamısı əlbirdir. Büyükü gündə deyir ki, araşdırmadan, mənim qardaşım deyir, müdaxilə eləyib. Hası kənd zəhamatını söylədir. Kimlə söylədi? Kim geldi? Nəzərəm. Yas yerinə gəldi mi həmin şey? Heç bir adəti kənd nümayəndəsinə deyir ki, 6000 manat verək, 5-6 min verək, bu ört basır olsun, üstünü götürək, nə qədər. Büyükü gündə söküblər transformatoru. Deyirlər, gedin əlinizdən gələni nə bilirsiniz deyirlər. Baxın,
Siz de öz ailemizde düzgün deyirsiniz. Agil müəllim de düzgün danışır. Agil müəllim müdaxilə eləyə bilməyir. Agil müəllim düzgün danışır. Çünkü devletin mənəfeyini qorumaq üçün bir söz deyir. Düz deyir ki, onu vallahi hazırda sizə aidiyyəti yoxdur. Başqaları da kəsirlər, oğruyurlar, mis deyərək aparıb satırlar. Agil müəllim onu nəzərdə tutulur. Ama bir məsələni deyim, Tovuzda oxşar hadisə olmuşdu. Siz orada. Məhkəməyə verdi. Günahkar olaraq Hüseyin kimdir? Ondan yox, o adamı işindən uzaq başa çıxardılar. Işıq dərəsi deyir ki, qardaş. Gəlib ki, üzr istəyirəm, fədəmə görə, təmiz adam idilərsə, gəlib orada şəkillər var, sökür evindən kəsirlər, transformatın xətlərini kəsirlər. Təmiz adam idilərsə, qoqardaşı müdaxilə eləmişsin. Niyə sökürdü o xətləri? Niyə götürürdülər transformatını? Niyə duruş boyuna doğru vapar edirlər sopaları? Niyə? Bu adam sökməmiş qardaşıma bizə 6000 manat, kənd soveti, kənd nümayəndəsinə zəng eləyin. 6000, 7000 təhlif edirlər ki, ölümünüzü götürək başlasın, qalx, ötməsir olsun. İndi sizin istədiyiniz nədir? Bizim istədiyimiz odur ki, haqq ədalət tələb eləyirəm ki, mənim qardaşımı oğru kimi qələmə veriblər, mənim qardaşım 2 dənə gəlir. Saat neçədə gediblər bu transformatora? Saat 11-in yarısı, gün orta. Burada Amir bəy, maraqlı bir məqam da var ki, əgər bunlar ora başqa bir üstün gedirlərsə, gündüz gəlsinlər. Gecə niyə gedirlər ki? Gecə? Günüzü 11-in yarısı, söküntüyə gedirlər. Gündüz 11-in yarısından. Dediyimiz Hüseyin orada o prosesdə başa rəqə iştirak eləyib ya yox? Yediğimiz hemen Hüseyin tok vuranda geldi. Ben bilmemişim burada böyle ola tok olduğunu. Tok olduğunu yani bilmemişim. Yani o prosesle iştirak edilir yani, bu olar. Ölümde uyandı olur orada. Ölende polisler de olur. Ölende demirəm. Bunlar işe başlayan da o Hüseyin orada olur. Bunun özüne deyip ki cehkine sök. Kabahçı günü gelip. Kabahçı 3 gün. Hayır 20 mat verir söktürür. 3 nefer. Her gün Hüseyin o yanında olur mu? Bəli, bəli. Her gün tok vuranda. Tok vuranda. Tok vuranda da gelip harada ölü yeniydi. Nağar televizyon gelir. Telefon yazışığı da var. O ay kardeş. Olanda, ay kardeş telefon danışığı da var. Gel gel sök. Yok hadise baş veren günü. Bunlar sökülende. Olur şeyin olur. Beraber orada olur. Orada olur. Ay kardeş. Orada? Hemen Hüseyin Hüseyinov. Bütün zahmat. Kent zahmatlar var. Ben burada da uzak yerde döyüm. Kimler olur orada? Bak ondan söken baba adında adam olur. Ves adında adam olur. Ondan Gagaş adında bir uşaq olur. Üç nefer fəhlə. Bilirəm, onu sökəndə Hüseyin orada olub, sonra yoxsa yas yerində olub. Bəli, bəli. Ədəcba, görsən biri bəlli, biri deyə tapşırıb gedir. Oran deməyəndə də biz partlayırıq. Sən verilişə gətiriblər prokurorluğa. Ya bir dəqiqə, ver mikrofonu bacına. Tapşırıb Hüseyin gedir, ver mikrofonu. Olanı deyin, tapşırıb gedib. Sökün bunu, mən gələcəm. Hə, tapşırıb gedib. Axşama gəlib pullarını verir. Yəni hadisə baş verəndə, bu ölüm hadisəsi olanda şeyin olmuyor, belə mi? Hüseyinə sonradan zəng gəlir, bəs belə oldu. Hadisəni mən bilmirdim orada işin olduğunu. Deməli, qanunsuz iş olub ki, Hüseyin özü iş idarəsi işçisi olan orada qalmayıb olan yanında. Sadəcə tapşırıb ki, kəsin doğrayıb, darı getdi. Hadi işini görün, mən axşam gəlib öz bilirəm də, götürəcəm, sizin pulunuzu da verəcəm. Ya qutarı getdi də. Qutarı getdi, bizim xahişimiz odur ki, kənd cəmaatı dindirilsin. Biri danışacaq. Çox maraqlı bir mesaj əldə elədim ki, elə birinci günü Naibə xanımcın ailəsinə deyiblər ki, qardaşınız oğurluq edib də baş verib bu hadisə. O cümləni kim işlədib sizə? Rəsmi qurumlar. Aqil müəllim deyəni, hə, mikrofona. Biz bu insanlara həmişə kömək eləməyə çalışırıq. Amma bəzi məsələlər var ki, mənim doğma qardaşım da hərəkət eləsə, onun adı odur. Hər şey adı ilə. Yəni, ola bilər, Allah rəhmət eləsin. Heç kəsə arzulamır elə bir şey. Biz onlara başa düşürük. Amma yenə də deyirəm ki, kimsənin əmlakına, xüsusən də dövlətin əmlakına heç əl qoymaq olmaz. Ola bilər, qardaşı bilməyib. Fəhlə qismi aparıblar. Amma yenə də bunun adı odur. Mikrofona. Hüseyin, Hüseynovun üstünə qoysun ki. Biz deyirik ki, ola bilər qardaşım bilməyib. Bir vaxt ki, o Hüseyin Hüseynov özü oğur eləsin. Bir vaxt ki, o başqasının əli ilə oğur eləyibdi. O özünü, əlini buvandırmaq istəmir. Yəni, buna çox misallar... 20 matı verib, deyib sökün oraya. Qardaş, gedirsən yoluna, mən misalı elə belə çəkirəm. Yoluna gedirsən, görürsən, qarşındakı avtomobildə telefonla danışır. Sən də danışanda polis səni saxlayır. İrad bildirirsən ki, o da danışırdı, deyir, hər özünə cavab deydi. Bəli. Yəni, onun arxasında düşmür, ha, sənin o sözünə görə. Deyir, hərə, mən səni saxlamışam, mən səni görmüşəm. Mən səni də tutdum bu telefondan danışığı. O, Hüseyin əli ilə tutmur, yox, bildim. Yəni, xəbərlərdə göstərilib bir neçə kanalda ki, bəs... Amir bəy, müdaxilənin adı elə olur da, elə deyilir o. Yo, o
xəbər kimi verib, bəs xəbər kimi verilməyə, bax necə ki, bax bir dəqiqə, yenə də deyirik, bu dövlət əmlakı olduğu üçün bunun adı birbaşa yapışır ora. Yapışır ki, bunda bu diş. Amma bizdə Tovuzda olmuşdu, bax tam indi təfərrüatlarına deyim, cavan oğlan idi, düzdür, sonra bizim çəkilişdən sonra baş daşına kimi onun həll elədilər, ödənişlər də olundu, qampulu da ödənişi olundu. Orada da məsələ, o iş başında olmuşdu, baxılmırdı. İş başında. Başqa şeydir. Deməli, dəmiri qaldıranda dəymişdir ağ olsun toka, cəryana və həmin adam dünyasını dəyişmişdir. Çox həssas mövzu olduğu üçün mən çox çalışıram, çox fikir bildirməyəm. Başa düşürəm, Tavan qardaşımız rəhmətə gedib. Amma Aqil müəllimin dediyinlə də razıyam. Çünki bunun bir adı var, başqa cür mümkün deyil. Özə mən sual verdim. Ola bilər, sizin qardaşınız bilməyib, məlumatsızdır. Mən ondan razıyam. Günahkar tutaq ki, Hüseynin de, amma faktik olaraq orada Hüseyin yox, sizin qardaşınız olub. Və bu da dövlətə qarşı bir qanunluq. Qanunlu bir müqavilə bağlayardı ki, eləyin gedin oğa sökün, tapşırıq olsaydı onda. Amma belən ki, Hüseyindən soruşsa deyəcək ki, mən deməmişim. Qardaşınız polisə düşür. Anlayıram, inanın, sağ qalsaydı qardaşımız, onu cinayət işi açılır. Bir Instagramdan mesaj almışam ki, rəhmətli polisə düşmüşdür. Siz deyirsiniz, nə ilə bağlı düşmüşdür, tam səmimi? Mikrofona, mikrofona. Qonşu ilə ot bitirlərmiş, nəsə onun üstündə. Məsələ odur. Valla, onu bilmirəm, mənə yazılan mesaj... Valla, ot biçilib deyə bilirik biz, ot üstündə, hə. Xanım da sizə gəlir, xanım da sizə gəlir. Yox. Yenə də bir acətimiz olunacaq sizə görə, amma bir nəfərin zəngi ilə bağlı istəyirəm ki, qoşma ilə... Tamam, onu da gözləyə məlumatları verim, ondan sonra... Allah rəhmət eləsin, yenə də deyirəm, ağır dəhdi, çox üzr istəyirəm. Kül olmuşdu 10 minliklə, yoxsa? Yox. Əlləri. Yox, yox, nə dedik biz? 220 də adam var. Mənim yandıran oldu ki, heç bir arasını baxarmadan. Bax, indi mən sizə reklam arası bir məlumatı deyəcəm. Nə Sağqil müəllim desin, sonra çıxaracaq bir reklama. Bu adamların sözün canı nə idi? Qoy ona aydınlığı gətirin, indi axırıncı cümləsində tutdum ki, nədir? Bu adam demək istəyir ki, özünə nəyini haqq qazandırır. İndi o insanın yanaşmasıdır, ona görə onu ittiham eləmirəm. Bu deyir ki, o transformator, onunla təzə transformator qoyulduğu üçün, o transformator qeyri-işlədir, hərdəm olub, hərdəm olmayıb. Bu, onunla özünə haqq qazandırır ki, bu hərdəm... Qardaş, o kamera məni çəkir, haçan isə çəkmir. O, onun öz işidir. Bu, mənim malımdır, haçan işlədirəm, Yəni, bunu müəyyən bir günlərdə, müəyyən bir dövrdə işləməməyi əsas verir ki, ona müdaxilə eləyəsən. Sizin deməyiniz budur, mən də... Siz deyirsiniz ki, əgər o işləmirsə, işləməyən vaxtları olsa, ona müdaxilə eləmək olardı. Biz onu belə bilmişik. Hə, işin nəyini bilmirik, qardaş. Hər şey göz qabağındadır. Hər şey göz qabağındadır. Ay, sənə qurbam, oradaydın. Sənə qurbam, siz oradaydınız. Siz oradaydınız. Siz orada olmamışsınız. Televizyonu at, gör hansı transformatörü verirlər ki, televizyonu qardaşın müdaxilə edir. Bildiyi Aqil müəllim deyirsənizlər də indi qoyublar, gəlin bir reklama çıxaq qaydaq. Açın o televizyonu, görün hansı reklamı. Adamın öz dilini o qəbul eləmək istəyəm. Qaynar xətlərimiz aktivdir. 510-33-99 bir məlumatı paylaşım sizlərlə ki, xoş gəldim, Elişi. Bu bazardan itibarən saat 13.00-da görüşünüzə gələcək, saat 1-də yəni görüşünüzə gələcək. Daha çox vaxt, daha çox əyləncə. Geri gəlmişkən, il yarım ərzində biz unudulmuş sənətkarları bilirsiniz ki, fillərə çəkmişik sujet formasında. Bu həftə isə onların ikinci hissəsi, belə deyək, oxuyacaqlar, həm də danışacaqlar, adlar çəkəcəklər. Şəxsən bu formatın üstünlüyü də budur. Yenə də deyirəm, bəzi verilişlər, bəzi həmkar kanallarda İndi onlar da başlayıblar, biz çıxardırıq və s. Bu misiyanı il yarımda Space edir və Space-də yayımlanır. Xoş gəldim. Space-də yayımlananda heç bir telekanalın ağlına da gəlmirdi, hamı reytingə qaçırdı. Heç kim düşünmürdü ki, unudulmuşları gedib çəksinlər. Son bir ayda, iki ayda əməlli başlayıblar xanımları, bəyləri, hələ bəhbəylə, biz deyə adam da avrı həyası yaxşı. Amir, ancaq ən böyük zirvəni Seyir Şinskinin tələbəsi, 82 yaşlı Hafiz müəllimi canlı muğam oxutmaqla... Hafiz müəllimi çağıraq da gələn əftə bura. İnşallah, mən sənə təşəkkür edəm və xoş gəldin proqramında özəlliyin biri ondan ibarətdir ki, Orada panograma yoxdur. Müğənni gələndə demir ki, mən bu mahnını oxuyacam.
Mən istəyirəm ki, adı düz dediyi üçün verilişin adını alimi bir alqışlayaq, zəhmət olmasa. İlk dəfədir ki, verilişimin adını düz deyir. Gəl xoş gördük, gəl xoş gəldik. Xoş gəldim, Amil. Və mən bir nəyə sevinirəm. Bugün burada təcrübə keçən operatorlarımız var. Onların həyatında ən yadda qalan gün, an odur ki, məhz sosial kriminal layihə olan gəl danışda işləyirlər ilk təcrübələrini. Və həm burada həyat təcrübəsi keçirirlər. Həm də peşəkar bir aparıcıdan, peşəkar bir rejissordan və operatorlardan, yaradıcı heyətdən bəhrələnirlər. Bu şəraiti yaratdıqlarına görə kanalın rəhbərliyinə təşəkkür edirəm. Sizə təşəkkür edirəm ki, bax belə gənclər Kənan başda olmaqla. Hər birinə təşəkkürümü bildirirəm. Yox, mən Azərbaycan dilini gözəl bilirəm. Mən təcrübəçi olan tələbələrə təşəkkürümü bildirirəm. O da təcrübəsidir. Xeyr, Nahidə mənim üçün peşəkar bir operator. Operator deyilə, futbolçu da həm də o. Yox, Nahidənin operator kimi duyumunu çox bəyənirəm və ikinci Nahidə kimi də Kənan yetişir burada. Gəl, görün bura, gəl bura, gəl, gəl bura, gəl, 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 gəl. Gəl bura, gəl, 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 bir futbolçu xanım, gəl bura, gəl. Nahidə həqiqətən peşəkar operatordur. Bax, mən səninlə bir xatirə bölüşəcəm. Gəl bura, gəl, gəl. Azərbaycanda alqışlayan qadın futbolçular. Utanma, gəl, utanma, gəl. Gəl, gəl, gəl. Utanır. Qeyd edim, telemekanda qadın operatorlar çox azdır. Və yox, həm də futbolçudur Nahidə. Biz ona dəstək veririk, həqiqətən də. 11 ildir, hə, bu futbolla məşğulsan? Bəli. Qız, utanma, yeri gəlmişkən Azərbaycanda keçirilib ilk qadın futbolçular arasında yarış. Bilmirəm, onda yadında olardı yoxsa yox. Şakirada gəlmişdi Bakıya. Və orada bayrağı tutan, yeganə bayrağı aparan mən idim Fatimə xanım. Həqiqətən var idi, bayraqlar çox idi. Amma mən böyük bayrağı aparmışdım. Bütün dünyada o zaman mənim də az yaşım var idi. Hamı məni göstərirdi bayraq əlimdə olduğu üçün. Yenə də məşğulsan da futbolla. Bəli, proz zədəmə görə. Hə? Zədəliyim mən. Zədəlisən. Hansı komandada? Bakı Juniors. Ay, çox gözəl. Təkliflər gəlir mi başqa komandalardan da? Bəli. İstəyərsən mi getmək? Bizim düzəlsin inşallah. Bizim inşallah. Doktor, kaç bir göndərəm doktor. Ən ağır həyat yolu keçən bir Azərbaycan xanımıdır. Valla, heç lazımdır, mən nitdir. Doktor Baxarı, utanır. Doktor, göndərəcəm yanına. Get. Ağır həyat yolu keçib mübarizi ilə ayaqda duran Azərbaycan gəncidir. Eşq olsun. Alimin bu sözündən sonra olan qalan kariyer anda bitəcək. Əksinə daha da qabağa gedəcək. Aydındır, dəstək verməliyik xanımlara da, bəylərə də futbolla bağlı. Qaldı bu məsələ ilə bağlı bir açıqlama gəlib. Burada əslində bu açıqlamanı oxumayacağım. Nə üçün? Çünki oxşar bir cavablardır. Elə sizə də o cavablarda verilib. Lakin lazım adamla gələn həftədə bir görüşünüz olacaq. Bunun xahişini elədi ki, bəs ailə istəyir ki, bir nəfərlə görüşsün. İndi daha hələ ki, ad seçmirik. Yenə də deyirəm, iddia yenə də oğurluqda qalır. Yəni, mən çox istəmirəm. Görürsünüz, mən bayaqdan bu mövzuna bağlı demək olar çox danışmıram. Daha elə oldu. Hə, Aqil müəllim, siz özünüz, hətta mikrofon birim verir, Aylin bəy. Reklam arası da mən Aqil müəllimə dedim. Hər dəfə reklam arası. Siz də reklam arası deyirsiniz ki, biz insanlar, bu insanların üstündə getmək kimi deyil. Siz onu tapşırırsınız, amma ki, bizə yəni baxan milyon insanlar var ki, biz gələk öz ədalətliyi prinsipimizi itirməyək. Marifləndirmə işi var buradakı. Yəni, digər insanlar da bu işlə kimsə gəlib Allahım evdən çıxardığı iş adı ilə o işlərə əl qoymasın. Növbəti bu hadisə yaşanmasın. Yaşanmasın. Onsuz da bu olan olub, belə dünyası dəyişən Allah rəhmət eləsin, artıq dünyası dəyişib onu geri qaytarmaq da mümkün deyil. Yəni, bizə baxan digər insanlar kimsənin o müəyyən bir şirin vədlərində aldanıb, onların həyatlarını itirmək bağısına başa gələn o işə getməsinlər, Amil bəy. Yəni, çox təəssüf edici bir məqamdır. Yəni, yenə də oğurluq söhbətində qalırsınız. Odur da, onun başqa vallahi yox. Mikrofona. Bilirsiniz xanım, mən sizlə razıyam, düz deyirsiniz. Ancaq ki, deyir, ad bu gedir də. Çünki orada sizin qardaşınız olub. Yenə deyirəm, sizin qardaşınız hətta bilməyərəkdən oraya gedərkən bu işi görsəydi, rəhmətə getməsəydi belə, yararı olsaydı, ona cinayət işi açılardı. Bax, Naibə xanım, Aqil müəllimin dediklərinə haqq qazandırdıqlarını oldu mu? Bir dəqiqə, mikrofona. Bax, indi empati deyilən bir şey var, bəzi insanlar onu qurmur. Təsəvvür edin ki, İraq olsun da, Allah rəhmət eləsin qardaşınıza. Qardaşınız o Hüseyni çağırmışdı və deyir Hüseyinə ki, ged oranı belə elə. Və sonra Hüseyin cəriyyən vurması nəticəsində ölür. Eyni reaksiyanı göstərəcəkdim mi qardaşına ki, ged həbs oluncadan, sən göndərdin Hüseyin? İnanmıram. Onu heç kim deməz. Çünki baya bir cümlə işlətdi, o cümlə işlətmək
dedi ki, mənim üçün qardaşım maraqlıdır ya. O cümlənizlə inanmıram siz. Vallahi olardım. Və bu harda bir yandan da sabahsızlıqdan irəli gəlir. Artıq bu gün biz marifləndirmə işini bu verilişdə qurduq ki, qoy fəhləliyə gələn insanlar dərk eləsinlər ki, üzr istəyirəm, dövlətə məxsus olan əmlakın sökülməsi, laptırnaq arasında edək talan edilməsində o həmin qurumların öz işçiləri olsun. Qoy 20 manatı onlara əlavə verib cinayəti, məsuliyyəti onlar özləri danışsın, daşısın. Çünki bütün bunlar hamısı savadsızlıqdan irəli gəlir. Mən bilirəm, ehtiyac. Bir yandan da üstə gələk savadsızlıq. Mariflənmə işin düzgün aparılmaması nəticəsi budur. Gəlmişsiniz bura, amma yenə də bir görüş olar. Bu məsələdir, bir də mikrofonu verin Amirin anasına, ötürün Amirin anasına zəhmət olmasa. Ay Allah. Adınız nə idi sizin? Adınız nə idi? Xan xanım xanımın övladı Xan xanım. Xan xanım. Xan xanım. Övladı dənizdə yox, göldə gedir və iddia edir ki, onu döyüb atıblar ora. Bu mövzu məndə nə üçün yarımçıq qalacaq? Çünki rəsmi olaraq onun özünün boğulması ilə bağlı məlumat da var. Bizim bəzi mətbəxin sirləri var ki, nə üçün biz bəzən gedirik hansısa çəkişlərin tam ardınca? Çünki orada bizə də bir siqnal olanda. Özdə övladlıq götürüb saxlamışdı, yeri gəlmişəm. 3 günlüyündə uşağı götürüb saxlayıb, övladı olmamışdı. Çox təəssüf ki, bu hadisə baş verib, mən açıq deyəcəm ki, o elə öz əcəli ilə dünyasını dəyişib. Siz nə desəz də, siz ola bilər anasız təbii ki, telefonla qaldıq da, telefonda dedim və telefonla bağlı sizə də birinci günü özləri məlumat verəcəklər. Və dedim ki, ana... bu telefonla bağlı, çoxsa deyə telefonu hanı çıxsın o... Bu vaxtlarda iyunun 23-də 2 il tamam olur. Sizə dünən, bu günlərdə kim zəng eləyib? Bu günlərdə rəsmlərdən kimsə zəng eləyib sizə? Hamısı yalandı, öz üzünə baxmayın. Yox, bildiğində mən sualım o deyil, kim zəng eləyib sizə Xaçmazdan? Mənə heç kim. Verilişdən sonra heç kim zəng eləməyib? Heç kim zəng eləməyib. Mən bir şey aydınlığa gətirəyim, o ümid məsələsində mən onu bildim. Bu təzə telefonları elə düzəldirlər ki, Android. Onlara kodu qıranda proqramistlər, o polis təbii ki, o kodu ölən bilir də, o telefonu yiyəsi. Polis fikirləşir ki, nəsə tapa bilər orada. Kötü proqramistlə qırdırır onun paronunu. Formatlanır da telefon. Heçsinə qalmır. Onu polis təmbəlli edir. Onun üçün nə eləmək lazımdır? Həmən telefonun fabrikinə, zavoduna bir məktub ünvanlayırlar və onlar kodu deyirlər. Sonra bir müddət lazım olur ki, polis niyə onu eləmir, mən başa düşəmir. Onu soruşarıq, amma Əmir burada... Mən ümidi məsələsində o məsələsində almışam, onun telefonunu... Bildim, bunlar dostcasına gediblər. Bəzi iddialarınızı səsləndirdim, bax yazdığım kimi də yadında qalıb. Ceymi də mənə hətta dedilər ki, siz çox gözəl qeyd edirsiniz ki, ana deyir ki, Ceymini o maykasın evdə çıxarıb atardı çölə, amma getdi gördü hadisə yerində o gölün qıranı səliqəli qoyub. Mən də izah elədim ki, dedim biz də eləyik, evdə onu o cür ata bilərik, amma dənizə girəndə məndən səliqəlisi olmur. Axı, orada hər yer təmiz olmur, yer seçiliyor orada. Dənizə də getmişik, dənizə gedəndə də hələ atır da paltarları. Siz yanında olmuşsunuz da ona görə. İndi sizsiz olub axı. Siz həmişə yanında olmuşsunuz. Amir, Amir, əcəlin qurbanı olub. Deyir, anam eləyəcək. Yəni, bilirəm, incikdə qalacaq və s. amma bu işlə bağlı heç bir, yəni mən hətta vəkillərə yönləndirdim ki, bəlkə bir yenidən bir işlə bağlı. Hətta burada İkam müəllimlə biz verişdən sonra söhbət elədiyik, kağızları oxuduq. Eyni cavablar bizə də gəldi. O siqnalına bağlı, ona görə heç nə demirəm. Allah rəhmət eləsin. Neçə yaş vardı? 20 yaşı. 20 yaş. 20 yaşı var idi. 20 yaşlı oğlan göldə. Bax, indi də mövsümdür. Göllərdə də bu hadisələr baş verir. Çox təəssüf. Amma yenə də sizlə verişdən sonra bir söhbətimiz olacaq. Yasəmən xanıma verin mikrofonu. Bu gün bu analar gəlir. Ana bayaqdan ağlayır. Mən bilmirəm nə doğrudur. Onun da fevralın 11-də Fərid. Varmı şəkli bizdə? Rəhmətə gedir. Vay, vay, vay. Ağlanma, nə yana. Thank you.
yanır bu ocaq, yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Hardan gəlmisiniz? Siz də Xaçmazdan. Hadisə Xaçmazda olub. Bir il olsun, amma... Xaçmaz. Sakit olaq, Aqil müəllim. Hamın, onsuz mikrofonlar bağlanıb. Sadəcə mənim mikrofonum işləyir. Bir eşitək bir-birimizi. Xaçmazda o, Sevral ayının 23-ündə. 12-sində. Bu il... Şəklini təqdim edin bir daha, zəhmət olmasa. Bir adadır sən kimi, hər yanı xatirədir. Yaxşı. Səvstək. O yaşır yar halları, qulanı xatirədir. Qar yağır narın narın, üzü gülü